Salam dəyərli izləyicilərimiz, əziz müəllimlər. Bu gün sizləm e, demək təhsil institutunun təşkil etdiyi Azərbaycan dili və ədəbiyyat müəllimləri üçün olan sınağın, Azərbaycan dili və ədəbiyyat suallarının izahına baxacağıq. Demək 40 sualın izahına. Dünən ibtidai sinif müəllimləri üçün olan sınağı yüklədik, müəllimlərimiz yazmışdı, filoloqlar üçün olan sınağı da yüklədik. Ona görə bu gün filoloqlar üçün olan sınağın da izahını verərik və izahını verdiyicə də sualların ə, tipi haqqında da məlumat verəcəyəm. Baxaq. 1-ci sualda: "İndi vahid səni dindirməsə canın yeri var." Niyə belə oxudum? Çünki durğu işarələri yoxdur. İndi məcbur necə yazılıb belə də oxuyuram. Cümləsində tünd qara hərflərlə yazılmış sözlərin hər ikisinə aid doğru fikri müəyyən edin. Bu sual deyil də qəşəng sualdır. Yəni düşündürcü sual idi. Durğu işarələri buraxılıbdı. Demək, burada qara hərflərlə verilən söz hansıdır? Vahid və Canan sözlərindəki. Baxaq, bir də deyək ki, mübtəda kimi düşünülə bilər. Deyirəm ki, indi Vahid səni dindirməsə, Canan yeri var. Vahid dindirməsə. Vahid elədim mübtəda. Vahid dindirməsə, Canan. Vahid mübtəda olduğu halda Canan olacaq xitab. Baxın, indi Vahid səni dindirməsə, Canan yeri var. Bəli, vahid mübtəda kimi düşünülür. Və bizdən hər ikisinə aid fikri o istədiyinə görə baxıram görüm, canan mübtəda olar mı, yoxsa olmur? Deyirəm ki, indi vahid səni dindirməsə canan yeri var. Artıq ikinci rəqamda əksinə işlədirəm. Yəni vahidi xitab kimi verirəm, cananı isə mübtəda. Baxın, indi vahid səni dindirməsə canan yeri var. Yəni canan səni dindirməsə bayaq Vahid sənə dindirməsə, Canan edir. İndi isə Canan səni dindirməsə, Vahid. Bu mənanadır. Yəni hər ikisi mübtəda kimi düşünülə bilərmi? Bəli, hər ikisi mübtəda kimi düşünülə bilər. Sintaktik əlaqənin əsas tərəfi ola bilər. Hər ikisi mübtədadır. Siz bilirsiniz ki, uzlaşma əlaqəsi, yəni mübtəda ilə xəbər arasında hansı əlaqə olur? Uzlaşma əlaqəsi. Uzlaşma əlaqəsində 1-ci tərəfə əsas tərəf olur. Yəni mübtəda əsas tərəf olur. Vahid dindirməsə, canan dindirməsə, ikisi də mübtəda olacağı halda hər ikisində sintaktik əlaqənin olur əsas tərəfi. Daha sonra xitab kimi düşünülə bilər. Vahid mübtəda olanda canan xitab olur. Canan mübtəda olanda vahid xitab olur. Yəni xitab kimi də düşünülə bilər. Deyil, subyekt ola bilmir dialektcə hədə mübtəda varsa subyekt olur. Xeyr, mübtədaya görə deyil, subyekt, obyekt izahlarında qeyd etmişik. Burda mübtəda varsa mütləq subyektimi? Xeyr. Sadəcə dindirmək üçün vahid də icra edir, canan da icra edir. Vahid dindirməsə, canan dindirməsə. Yəni burada hərəkətimiz nədir? Dindirmək. Bu dindirmək hərəkətini kimlər icra edir? Birində vahid, birində canan. Yəni hərəkəti icra edən şəxs var burada. Ona görə mən deyə bilərəm ki, subyekt var. Subyekt ola bilmir, fikri səhvdir. Yəni subyektimiz var. Uzlaşma əlaqəsinin aslı tərəfi olur, uzlaşma əlaqəsinin aslı tərəfi deyil, ə, yəni hər ikisi olur əsas tərəf. Ona görə 5-i də çıxdıq. Cavab olur 1 2 3. Yəni filoloqlara aid 90 dəqiqə ə, müddətinə görə düşündürücü sualdı, bir imtahan stressi, bir iç sual. Həqiqətən də yenə yəni fitil vermişəm imtahanlarında olsun, iç suallarında bir az dolaşıq suallara yer verirlər həmişə. Ona görə çalışın, iç sual çətin olanda və ya düşündürücü olanda buraxın növbəti sualları həll eləyin, sonra qaydarsınız. Yəni çətin sualın üstündə çox düşünməyin. Amma belə maraqlı sual, dəsəl feloqoyğun sual idi. Cavab B variantıdır. Tünd qara hərflərlə yazılmış hər iki sözə aid fikirdir. Yəni hər iki sözə aid düz fikri, ortaq fikri tapmalıyıq biz. Bəli, hər şey yaxşı olacaq. Bəli, burada nədir? Təsdiq bildirən ədattır. Digərinə baxaq. Şəxsiz imtahan vaxtında başlayacaq. Bu da təsdiq, yəqinlik bildirən, demək, modal sözdür. Düzdümə? Birə baxın, deyir hər ikisi təsdiq bildirir. Qeyd etdi ki, biri təsdiq bildirən ədadtdır, biri də təsdiq yəqinlik bildirən modal sözdür. Ona görə bir düz fikirdir. İciyə baxaq. Danışanın ifadə etdiyi fikrə münasibət bildirən cümləçi nitq hissəsidir. Yəni danışanın ifadə etdiyi fikrə münasibət bildirən cümləçi nitq hissəsi nədir? Modal sözdür. Düzdümə? Bu ədada aid fikr deyil. Yəni bu ıı, ikinci cümləyə ədət olan cümlə yox, ikinci cümlə şəxtizə aid olan fikirdir. Ona görə Yəni şəxsizə də aid olan, daha doğrusu, sırf bu buna aid olan sözdür, modal söz. İxtisar olsa cümlənin məqsəd və intonasiyaya görə növü dəyişir. Cümlənin məqsəd və intonasiyaya görə 4 növü var. Əmr cümləsi, nəqlə cümlə, sual cümləsi və nida cümləsi. Düzdür? Hal-hazırda cümlə görək, məqsəd və intonasiyaya görə hansı növlərdə? Bəli, hər şey yaxşı olacaq. Yaxşı olacaq hər şey. Baxın, açıq şəkilçisi nədir burada? Zamandır, düzdür? Və sonda nöqtə qoyulub. Xəbərimiz e, felin xəbər şəklindədir və nöqtə qoyulursa bilirik ki, bu nəqli cümlədir. Düzdür? Baxın indi, 8-ci imtahan vaxtında başlayacaq. Başlayacaq nə? İmtahan, düzdür? Burada da xəbərimiz, e, demək, felin xəbər şəklindədir və sonda da nöqtə qoyulduğu üçün olur nəqli cümlə. Düzdür. Yəni burada bəli, şəkilsiz olsa da, olmasa da bu yenə nəqli cümlə olacaq. Yəni sonunda nöqtə qoyduğu üçün mən bunu nida cümləsi kimi düşünə bilmərəm, sual cümləsi kimi düşünə bilmərəm. Düzdür? və nöqtə qoyulub özləri də xəbər şəklində olduğu üçün mə bunu heç vaxt əmr cümləsi kimi düşünə bilmərəm. Çünki əmr cümləsinin bir xüsusiyyəti var ki, mütləq və mütləq xəbərimiz əmr şəklində olmalıdır. Feli xəbər olmalıdır və əmr şəklində olmalıdır. Ona görə, yəni bəli ilə şəksiz olsa da, olmasa da yenə nəqli cümlə olur. Üç çıxdı. Yəni cümlənin növü dəyişməz. Həm qrammatik, həm leksik mənası var. Bəli ilə şəksiz köməkçi nitq hissələri olduqları üçün Bunların leksik mənası yox, yalnız qrammatik mənası var. 4 isə fiçirdi. Söz yaradıcılığında iştirak etmir. Bəli, şəkilsiz söz yaradıcılığında iştirak etməz. Ona görə 5 düz fiçirdi. Yəni doğru fiçir istədiyinə görə olur 1 və 5. O da olur A variantı. Növbəti suala baxaq. Səni doyurmayan acılığımı bildirmə eymində işarələnmiş sözlə bağlı klasteri tamamlayın. 39 sual yazıblar və artıq imtahanın başlamasına az qalıb. Sualın biri yoxdur. Ney niyə? Ney niyə ne, ne, 2 dəqiqə sancı sual yazılıbdı. Yəni o təsiri bağışladı suala iç baxanda. Cəni doyulmayan acılığını bildirmədiyində işarələnmiş sözlə bağlı klasteri tamamlayın. Doyurmayan sözüdür ki Yazılışla tələffüz fərqlənir. Bəli, doyurmayana yazılır doyurmuyana. Doyurmuyana. Düzdür? U a u kimi tələffüz olunur. Bu düzdür. İcili xüsiyyətə malikdir. İcili xüsiyyətə malik demək nə deməkdir? Yəni bilisiz ki, felin təsriflənməyən formaları, məsdər, feli sifət, feli bağlama icili xüsiyyətə malikdir. Bu da feli sifət olduğu üçün həm felin, həm də sifətin xüsiyyətini daşıyır. Düz fikirdir. Quruluşca deyir düzəltmədir. Gəlin baxaq. Doymaq sözünün kökü, doymaq sözündən doyurmaq e, demək feili yaranıb, feldən fel. Ma intar an felin sifət, a da hal şəkilçisidir. Yəni isimləşibdir. Qurulursa düzəltmədirmi? Bəli, leksik şəkilçisi var, elə cavab olacaq A variantı. B niyə olmaz? Deyir, üçüncü əcdə güvətli deyil. Baxım, doyurmayana, doyurmayana. Vurğu onun üzərindədir. Yəni ikinci əcdə güvətli deyilən. 4 qrammatik şəkilçil işlənmişdir. 1 leksik, 3 qrammatik. Yəni 3 qrammatik var. C də səhvdir. Gələcək zaman mənalı fel isifətdir. An indiki zaman mənalıdır. Ona görə D də səhvdir. Tərkib yaratmamışdır. Acığını bildirmək kimə? Səni doyurmayanə. Səni doyurmayanə bütövlükdə fel isifət tərkibidir. E də getdi, səhvdir. Doğru cavab olur A variantı. Sonra Udalmaq üçün ağaca çıxmazlar. Ağacəkərlər cüməsində altına xətt çəkilmiş. Söz əsasında müəyyənləşdirin. Deyil xəbər şəklindədir. Çıxmazlar. Düzəltmədir. Baxaq indi çıxmazlar sözünün tərkibinə görə təhlil eləyək. Bir çədəqə mən qələmin rəngini dəyişim. Hə. Çıxmaq sözünün kökü Düzdür. Bilirsiniz ki, feillərdə ümumiyyətlə maz şəkilçisi yoxdur. Feilə artırılan maz şəkilçisi yoxdur. Maz leksik şəkilçisi var, o da sifət düzəldir. Məsələn, yaramaz uşaq, qorxmaz insan, alınmaz qala. Bunu qızıl qaydalarımızın birində izah eləmişik, açığıydı YouTube-da. Elə izləyə bilərsiniz. Maz şəkilçisinə toxunmuşuq. Yəni bu mənada sifət düzəldir, amma çıxmazlar inkarda da görürsüz. Düzdür? İnkarı çevirin təsdiqə. Çıxarlar, ağacı çıxarlar. Gördünüz, yəni burada ar var, bir də lar var. Demək, burdakı az qeyri-qəti gələcək zamandır. Sadəcə inkarda r z-yə çevrilibdi. Ma inkardı, az burada qeyri-qəti gələcək zamandır, lar da şəxs sonluğudur. Deyil xəbər şəklindədir. Təbii ki, qeyri-qəti gələcək zaman şəkilçisi varsa xəbər şəklindədir. Bu düz fikirdir. Bizdən bu xanada doğru fikirləri istədiyinə görə mən doğru fikirləri gətirəcəm. Düzəltmədir. Üç qrammatik şəkilçi var, yəni sadə sözdür, düzəltmə deyil. Ona görə 2-ni çıxdım. Tərkibində üç qrammatik şəkilçi var, düzdür. Doğru fikirlərə aid oldu 1 və 3. İndi növbəti xanada bizdən nə istir? Yanlış fikirləri. Mən, yəni mən burdan yanlışı tapmalıyam. Düz fikirləri çıxıb yanlış fikri götürməliyəm. Deyir sözün kökü ilə başlanğıc forması eynidir. Sözün kökü Yəni eyni, e, nə demək? Sözün kökü çıxmaqdır. Başlanğıc forması nədir bu sözün? Yenə də çıxmaqdır, düzdür? Çünki bunlar e, inkardı, zamandı, şəxs sonluğudur. Bunlar qrammatik şəkilçi olduğuna görə başlanğıc formaya aid deyil. Kökü də başlanğıc forması da eynidir, düzdürmü? Bəli. Ona görə yenə yəni, 4 düz fikirdir, amma mənə yanlış fikir deyir götürür. 4 düz olduğu üçün 4-ü çıxdım. Mənə yanlış lazımdır. Vurğu ikinci əcadadadır, çıxmazlar. Bəli, bax, bə, çıxmazlar. Vurğu A-nın üzərindədir. Doğrudur. Sözün kökü çox mənalı deyil. Ümumiyyətlə bunu yadda saxlayın ki, tək əcadalı feillər əsasən çoxmənalı olur. Deyirəm ki, məsələn, mən ə, məktəbdən çıxdım və ya evdən çıxdım. Bu həqiqi mənadadır. Məcazi məna kimi düzdür, frazeoloji birləşmənin tərkibində də işlənir, amma deyirəm ki, ondan nə müəllim çıxar, nə həkim çıxar. Və görürsüz, artıq burada çıxmaqı mən məcazi mənada işlətdim. Səndən nəsa həkim çıxmaz. Artıq bu mənada çıxmaq nədir? Məcazi mənada işlənir. Və ya elə dediyim kimi, məsəl acıq çıxmaq. Bu mənada da məcazi. Yəni qısası məcazi mənada, bir həqiqi, bir də məcazi mənada düşünülə bilirsə, demək o sul çox mənalıdır. Burada deyir çox məna çox mənalı deyil. Amma deyir yanlış fikirdir. Bəli, çox mənalıdır, əslində çox mənalıdır bu. Yanlış fikir olduğuna görə 6-nı da götürəcək. Cavab olur 1, 3 və 6. O da olur C variantı. Sonra uyğunsuzluğunu müəyyən edən Yəni Pele baxanda rahat sualı, amma variantlara baxanda isə böyük bir əsəb doğuran sualdır. Niyə görə? Çünki həqiqətən də, yəni bir qüsurları da var idi ki, o da ə, çox səliqəsiz şəkildə tərtib olunmuşdu. Yenə variantlara fikir vermişdilər. Həqiqətən də, yəni cəmiyyət belə deyəndə 14 manat ödəniş elib sınaq alıb amma sınağı oxuyursan tapa bilmirsən. Elə səfərlərin səfə yol açan ə, məqamlardan biri də belə səliqəsizliyidir. Uyğunsuzduğu müəyyən edin. At vəfat edəndə itlərin bayramıdır. At vəfat edəndə nədir? At öləndə, at ölər, ə, yəni at ölü bitlərin bayramıdır. Ölməkdir burada, vəfat etmək deyil. Yəni, vəfat etmək insana aid təsirətdir. Ölmək sözünün yerinə vəfat etmək işlənibdi və burada leksik norma pozulubdur. Düzdür. O günkü hadisəni unutmaram. O günkü yox, o günkü bitişi yazılmalıdı. Fonetik normanın pozulmasıdı. Düzdür. Uşaqların çoxu məktəbin həyətində idilər. Baxın, ə, demək, litik mədəniyyətində lektik qrammatik normanın izahında toxunmuşuq buna. İzahlarımızda var. Bir də Natiq Məəmmənin test vəsaitində nitq mədəniyyəti bölməsində testlərin izahında da buna toxunmuşuq, xüsusən qrammatik normaya aid testlərin izahında bunu vurğulamışıq. Ona görə diqqətli olun. Uşaqların çoxu məktəbin heyətində idilər. Uşaqların çoxu məktəbin heyətində kim uşaqların çoxu? Burada əsas tərəfə fikir verin. Birinci tərəfdəki la-rı görüb, yəni xəbəri cəmdə götürmür. Bu tip birləşmələrdə uşaqların çoxu, uşaqlardan biri, uşaqların hamısı, uşaqların əksəriyyəti. Burada əsas tərəfdə görürsüz, cəm şəkilçisi yoxdur. Çoxu təkdədimi? Vəssalam, xəbəri də təkdə götürəcəksiniz. Uşaqların çoxu məktəbin həyatında idi. Vəssalam. Yəni lərin burada işlənməsi artıq qrammatik norma pozuntusuna gətirib çıxarıbdır. Ona görə burada heç leksik norma, leksik norma yox, qrammatik norma pozulubdur. Ona görə cavab olur C variantı. Sonra baxaq D variantına. Nərgiz gözlərindən qurban olduğum. Fonetik və qrammatik Nərgiz gözlərindən z olmalıdır burada. Fonetik norma pozulubdur. Demək, Nərgiz gözlərindən qurban olduğum. Yəni burada yenə də baxın, yenə də çaşdım. Yuxarıdakı düymə görsüz D variantından çıxıb gedibdi ayrı respublika olub artıq. Sən nə üçün ağlarsan, mən duran yerdə. Nəçin, e, yəni nə üçün? Əslində fonetik normanın pozulması bir burada da var. Mən duran yerdə sən niyə ağlayırsan? Yəni söz sırası da pozulub. Ağlayırsan sonda olmalıdı. Bu da oldu qrammatik norma. Yəni D variantı. İşlədəyim. İşte Sonra Nə diş, nə də dodaq bilməsin, qrammatik normanın pozulması. Nə diş, nə də dodaq bilsin. Yəni nə nə də varsa, xəbər intiyarda yox, təsdiqdə olmalıdı. Bilsin, bilməsin yox. Bu da artıq yenə yəni, çəcəcə düzgün işləməyibdi. Qrammatik normanın pozulmasıdır amma bəli. Yəni E variantı da düz fikirdir. Cavab olur burada e, C variantı. Düz fikirlər niyə götürürəm? C variantı cavab yön yəni, çevərəndə qrammatik form olmalıdır. Euler Venn diaqramı nə əsasən doğru fikirləri müəyyən edir. Qalaya sözü, bir də haraya sözü. Mən qələmimin rəngini dəyişim keçək davaya. Doğru fikir istəyir. Deyir ki, sözün kökünü iki cür düşünmək olar. E, demək, Euler Venn diaqramında əsas diqqət edəcəyiniz məqam nədir? Qalaya sözünə. Baxın, burada 1-nə 2 iki... Demək, haray sözünə, haraya sözünə aid deyil. 4-lə 5-də qalaya sözünə aid deyil. 3-də hər ikisinə aiddir. Diqqətli olun ki, yəni 1-də e, yazılacaq fikir həm haraya, həm də qalaya aiddisə, demə birini səhv götürəcəksiniz. Niyə? Çünki, yəni hər ikisinə aid olan fikir ortada yazılmalıdır. Əgər hər ikisinə aid olan fikir birinin altında yazılırsa, o fikir artıq səhv hesab olunur. İndi baxaq. Qalaya sözünü mən necə düşünə bilərəm? İki məqamda düşünə bilərəm. Məsələn, çaş ocaq qalaya. Yəni arzu şəklində olan fel kimi düşünürəm. qalaya. Qalamaq sözünün kökü, aə də arzu şəkli. Düzdür? E, bu feldir. Sonra belə deyirəm ki, qalaya baxdım. Yəni qız qalasına baxdım bu mənada qalaya. Və ya məsələn, qalaya getdim. Qala sözünün kökü, a-ə-də hal şəkilçisidir. Bu mənada olur isim. Düzdürmü? Birdə, yəni bununla bitmir təbii ki, qalaya sözünün ikinci mənası da var. Dilimizdə bilirsiniz ki, daha doğrusu üçüncü mənası da var. Dilimizdə bilirsiniz ki, qalay sözü var. Yəni e, kimyəvi element mənasında, e, məsələn Belə deyim də, metaldır, əriyən bir metaldır, qalaydan hazırlanan ə, alətlər olur. Ha? Bax bu mənada qalay. Baxın, qalay sözünün kökü qalaya. Artıq yenə yəni, kökünü mən bunu həm fel kimi düşünə bilərəm, həm isim kimi düşünə bilərəm. Burada da qalay ismi kimi düşünə bilərəm. Bu aydın məsələ. Keçdik haraya sözü? Deyir ki, ə, Harayə gəlim. Harayə gəlim. Hara əvəzliyi sözün köçü a ədə oldu hal şəkilçisi. Yəni bu oldu əvəzlik. Bir də var ki, haraya, haraya gəl. Dəri harayma gəl. Ayırayım <laughs> bu mənada. Haray. Haray sözün köçü a ədə hal şəkilçisidir. Yəni bu mənada da olur isim harayım haray Hər ikisində sözün kökünü iki cürmən düşünə bilərəm. Birində məsələn qala kimi düşünə bilərəm, birində qala kimi. Və ya qalmaq feili kimi, qala ismi kimi düşünə bilərəm. Yəni demir ki yalnız iki cür, deyir ki iki cür düşünə bilərəm. Yəni bunu iki cür düşünə bilərəmmı mən? Düşünə bilərəm. Mən qala götürmərəm, qalay götürərəm. Burda da mən hara götürmərəm, haray götürərəm. Yəni artıq bu e, belə deyim də kart testliş dianoz fikrindən aslanır və ya sözü necə düşünür onun öz fikrinə əsaslanır. Hər ikisi iki cür düşünə bilər. Ona görə birdə yazılmalı bu fikri, bir də mətn yazmalıyıq burada. 1 demək düz fikr deyil, səhv fikirdir, çünki bu hər ikisinə aiddir. Biri çıxırıq variantlardan. Variantlardan biri çıxandan sonra sonra deyir, həm isim, həm feil ola bilər. Qalaya sözü, ocağı qalaya fel olur. E, qalaya baxdım isim olur və ya qalay bu da isim olur. Demək 2 düz fikirdir. Çünki haraya sözü isim və əvəzlik olur, fel olmur. 2 düz fikirdir, ikini götürürəm. 3 qalsın, 4-ə baxım. Bütün məqamlarda tələffüsündə açıq sait qapalıya keçir. Haraya, harıya deyə bilərəm, amma haray ismində harıya, məsəl edirəm ki, haraya gəl, harıya gəl deyə bilmirəm. Mənim harayıma gəl. Mənim harlıyıma Ya bilmərəm, düzdür? Yəni haray ismində qapalıya keçmir. 4 səfdir. Söz kökünü iki eyni nitq səsi kimi düşünmək olar. Söz kökü hara əvəzli haray isim. Eyni yox, müxtəlif nitq səsi kimi düşünür. Düşünürük. Ona görə 5 də səfdir. 4-ü də çıxdıq variantdan, 5-i də çıxdıq variantdan. Aydın məsələdir, cavab A variantında. Baxaq. Deyil, y bitişdirici işlənmişdir. Əslində Gisməndə olsa sualda natamamlıq var. Niyə görə? Çünki əslində belə, yəni 90 dəqiqə ərzində sənin 60 sualın var və 60 sualın içərisində də belə qurtdu, qurtdu sual demiməsənə, qurtdu sual yaxşıdır. Sadəcə natamam suallar olanda ədalətsizlik olur. Çünki 3 tam deyil. Həm mən üçü, sən üçü hansı məqamda fikirləşib deyirsən? Yə bura bir tam cavab qoya bilmirsən, sən götürüb yobid dəyişdirsən qoymusan. Yəni ə qalaya baxdım, hə, burada deyirəm ki, var y bitişdirici və burada deyirəm ki, haraya gəlim əvəzlik üçün burada da var. İki məqamda, yəni bu bir məsələn qalaya baxdım və ya deyirəm ki, çaş qalaya. Hə, bu mənalarda düşünsən, burada y bitişdirici olar. Bunu da əvəzlik kimi düşünsən, burada y bitişdiricisi olar. Bu mənada y bitişdiricisi var, düzdür? Məsələ ona görə A variantını götürürük. Amma bir şey var ki, burada qalay ismi ilə haray ismində axı yə bitişdiricisi yoxdur. Yəni deyə bilərdi ki, e, yə bitişdiricisinin olduğunu düşünmək olar. Necə birdə yazıb ki, sözün kökünü iki cür düşünmək olar. Heç olmasa burada da yazardın ki, yə bitişdirici bitişdiricinin işləndiyini düşünmək olar. Bunu biz zəhmət belə yazdıq, yəni yazırsansa y bitişdiricisi işlənmişdir. Qaray sözündə y bitişdirici yoxdur. Necə sübut eləyəcəksiniz? Və qalay sözündə yoxdur. Ona görə sualda qismən də olsa natamamlıq var. Və bunu da nəzərə alıb variantları rahat qruq var ki, ə, yəni mənim kimi kim dəyməsin. Cavab əslində 2 3-dür heçnə. Yəni məcbur olub 2 3 götürürük. Amma ə, narazılığınızda, etirazınızda tam olaraq haqlısınız. Sorun. Gülk məsələsi gəlib axırda məhv elidilər. Mağazada dəri çantalar göz oxşuyurdu cüməsindəki ikinci dərəcəli üzvlərin ifadə vasitəsini müəyyənləşdirin. Göz oxşuyurdu nə? Çantalar, hansı çantalar? Dəri çantalar. Harda? Mağazada. Əziz müəllim, buna fikir verin. Demək, biz bu tip suallarda əsasən ismi birləşmədəki, yəni sözlərin e, hansının itki hissəsi olduğunu soruşmuşuq və ya söz birləşməsindəki, düzdür? Amma burada deyir ikinci dərəcəli özdür. Düzdür, əslində burada e, hansını düşünsəniz eyni variant çıxacaqdı, amma şərtə diqqətli olun. İmtahanda gələr, yəni fərqli nitq hissəsi düşə bilər. Bu sizi çaşdırmasın. Yəni burada dəri çantandakı sözləri demir. İkinci dərəcəli özdür. Mağazada sözü isimdir. İsimdir, dəri sözü də isimdir. Mənim dəri niyə isim olur? Necə çanta. Dəridir, saxsıdır, gümüşdür, sonra qızıldır, dəmirdir, misdir. Bu tip sözlər, taxtadır, bu tip sözlər bilirsiniz ki, isimdir. Sadəcə ismin qarşısında gəlib ə, sifətləşibdir burada. Yəni ismi artıq təyin edib. Sifətləşmə də nitq hissəsini dəyişmir. Yəni hər ikisi isim, isimdir. Yenə vururam ki, bizim müəllimlərimiz bunu səhv eləyir. Çünki dəfələrlə dərsdə də vurğulamışıq, testlərdə də. Cavab olur A variantı. Əşyanın adını bildirməsə də mənsubiyyət şəkilçisi işlənmişdir. Həmin nümunə hansıdır? Heyvanı boyun uzunluğundan, adamı sözündən tanıyarlar. Boyun uzunluğundan, sözündən əşyanın adını bildirmək o məna, o məna deyil ki, burada mütləq əşya olmalıdır. Yəni şəxs adları da, əşyanın adını bildirmək hansı etqisəsinə aiddir, ismə. Və salam. Siz isim plus mənsubiyyət tapacaqsınız. Ha, hə, tapmayacaqsınız, daha doğrusu, əşyanın adını bildirməsə də. Yəni isim plus mənsubiyyət tapdırssa, onu çıxacaqsınız. Dəstə. Məsələn, bə bu, burda dəniz sözü də, burada yoxmu, ya da dəniz sözü də və ya əli sözü də, aydan sözü də. Bunlar da isimdir. Əşyanın adını bildirən nitq hissəsi tümə götürülür. Heyvanı boynuzundan, onun boynuzu. İsim demi? Adamın sözündən öz sözü. İsim demi? Mənsubiyyət varmı? Demək, əşyanın adını bildirir və mənsubiyyət var. A-nı çıxdım. Xəssisin yarasından qan da axmaz. Yara ismi, yarmaq felinə yara ismi, onun yarası. I burada nədir mənsubiyyət? İsmə qoşulubmu yara isminə? Bəli. Demək çıxdım. Əşyanın adını bildirən sözə qoşulubdur. Haqq ağacını daşda kəsən, daşda Əksən qurmaz, haqq ağacını daşda da əksən qurmaz. Haqqın ağacı. Ağacı, ağac ismidir. ı mənsubiyyət tartılıb əşyanın adını bildirən nitq hissəsinə aiddir. Adamın harası ağrısa narahatlıq yaradar. Harası, hara əvəzliyidir, ı mənsubiyyətdir. Yəni bu əvəzlik plus mənsubiyyətdir. Əşyanın adını bildirən nitq hissəsinə qoşulmuyor. Ona görə cavab olur D variantı. İsmə yox, əvəzliyə qoşulur qoza ağacı kökündən ıı, çürüyər. Qoza ağacı, onun kökü, hər ikisi isimdir, hər ikisinə də mənsubiyyət artırılıbdı, yəni əşyanın adını bildirən nitq hissəsində mənsubiyyət var. Ona görə düz fikirdir. Cavab olur burada D variantı. Daha sonra. Yazılışı düzgün olan sözün fonetik təhlili ilə bağlı doğru fikri müəyyən edin. Yazılışı düzgün olan söz. Oponent sözü yox. O ponent. Bu formada yazılır. Heyvandarlıq yazılır. Bu da səhvdir, bu da səhvdir. Panoram yazılır. Panorama. Bu da səhvdir. Yazılışı düzgün olan söz heyfsilənmək sözüdür. Və bunun tələffüz formasında yazaq. Heyf, silənmək. Müəllim heyf biri yazmışdı ötən dəfə. Bilmirəm, heç bizim müəllimlərdən deyildi. Səfiyləmirəm siz ödənişsiz qrupumuzda olan müəllimlərdən idi. L-d-ya çevir. Heyfisi hefis, dənmək nədir? Yəni d olmuraq evsilənmək. Və salam belə olur. Deyir, ə, doğru fitristir bizdən. Saytlərdən biri qapalıdır. Əyələri görürsüz. Bunlar açıqdır. İiklərə baxın, 2 dənə e. 2 e var burda və keçə dəqiqə mən keləmin rəngini dəyişim rahat göstərmək üçün 2 dənə i var. Yəni görürsüz 2 dənə saitimiz var ki, qapalıdır. Ona görə a-nı çıxdıq, biri yox. Çar samitlərin sayı cingiltili samitlərin sayından çoxdur. Gəlin yazaq. h belə yazaq. Qəşəng bir dənə yer seçək. h altdan y. f, s l m m h hə. demək ha hə. gördünüz 4 dənə çar samitimiz var 4 dənə cincirtili samitimiz var sayım gördünüz elədim 1 2 3 4 5 6 7 8 hə 8 samitimiz var 4-ü çardır 4-ü də cincirtilidir demək çar samitlərlə və cincirtili samitlərin sayı bərabərdir b də yanlışdır 4 sait səs işlənmişdir A1, i2, i3, a4, a5. 4 yox, 5 dənədir. C də səftdir. Çar cinjitli samit cütlüyü yoxdur. Çar cinjitli samit cütlüyü deyəndə, yəni çar samit olsun ki, onun qarşılığını da versinlər. Düzdür? Baxın, evsilənmə ih var burada. Bir də y var. Y cinjitli demək samitin çar qarşılığı nədir? ih Demə cütlük barmı? Cütlük o demək deyil ki, mütləq yanaşı işlənsin. Sözdə y da var, i də varsa, demə cütlük var. Sözdə d da var, t də varsa, demək cütlük var. Sözdə b də var, p var. də var, varsa, demək cütlük var. Cütlük mütləq yan yana, yana olmalıdı deyə bir şey yoxdur. Ona görə d də səftdir, yəni işlənibdir. Qarşılığı olmayan 4 samit işləmişdi. Samitlərimizi yazmışıq burada. H-nın qarşılığı yoxdur, 1. L-nın 2, m-nın 3, m-nın da 4. Düzdür, f-da v, d-də z, d-də y-da itdi. itdə y-dır. Ona görə h, l, m, m 4 e, samitin e, qarşılığı olan 4 samit işləmişdi, e variantı. Müəllim burada mə iki dənə işlərdi. Niyə görə ikisini götürür? Də Üç dənə işləm, üçünü də götürəcəksiniz. Yəni 5 dənə işlənsə birini götürməyəcəksiniz, i̇ki birini götürməyəcəksiniz. Yəni, dəne, e, ki, iki dənə işlənir, birini götürməyəcək, hər ikisinin sayı. İndi 4 dənə samit işləmişəm ki, onların da qarşılığı yoxdur. Cavab olur e variantı. Sonra Feillərdən biri xəbər vəzifəsində işlənərsə, həm nəqli, həm də əmr cümləsinin qrammatik əsası kimi düşünülə bilər. E, Feillərdən biri xəbər. Bu üstündə çox qalmayacağam, çünki çox sadə sualdır. İndi dəfələrlə toxunmuşuq qızıl qaydalara da filan. Yağladın sözü yağladın. E, Deməli, həm nəqli, həm də əmr cümləsinin qrammatik əsası kimi düşünülə bilər. Deyirəm ki, Bəy yağladım. Sən e, tutaq ki, çörəyin üstünü yağladın. Çörəyin üstünü yağladın. Sən çörəyin üstünü yağladın. Bu mənada nə olacaq? Sən etdin də, düzdür, sən yağladın. Yağ sözünün kökü la leksik də şəxsünlüyü. Düzdür? Bir də deyirəm ki, e, nə biləm, e, nə isə yağlatmaq. Gedin nə isə yağladın. Yağladın, yağlatmaq felidir. Yağ sözünün kökü yağlamaq, yağlatmaq, onda şəxs sonu. Yəni ə, onsuz da bu söz hər iki məqamda düzəltmədir. Bu aydın məsələ. Birində d şifodisi işlənibdir və bu artıq olur. Nəqli cümlənin xəbəri kimi, yağlatmaq felində də. Burda da t leksik şəkilçisidir, düzdür? Bu artıq əmr şəklində olduğu üçün əmr cümləsinin olur xəbəri. Cavab olur B variantı. Daha sual olduğu üçün ə, qalmadım çox. Sonra. Təbii-siz mürəkkəb cümlənin tərkib hissələrindən biri həm səbəb, həm də nəticə bildirir. Demək olar ki, sınaqda ən sevdiyim ə, sual və yeni sual tiplərindən biri idi. Həqiqətən də, yəni sual mənim özümə çox ləzzət eladı. Dir, cümlənin tərkib hissələrindən biri həm səbəb, həm də nəticə bildirir. Qazancım pis değildi mal satılır, alver yaxşı getirdi. Burada səbəb nəticə əlaqəsi yoxdur. Bir növ aydınlaşdırır. Düzdümü? Yəni bunu çıxdıq. A variantı ilə işimiz yoxdur. Stəkan sındı, çay dağıldı, əlim yandı. Üç tərəfli cümlədir. Çox qəşəng təştədiblər. Baxın. Stəkan sındı, çay dağıldı. Demək, çayın dağılmasının səbəbi nədir? Stəkanın sılması. Bax bu səbəbdir, bu nəticə. Bir tərəfdən baxanda əla dəyişəm. Stəkan sındı, çay dağıldı. Çayın dağılmasının səbəbi var ki, stəkanın sınması. Bəlkə ardıcıllıq olmur. Ardıcıllıq deyil. Yəni çayın dağılmasının burada mütləq çay dağılmalıdır deyə bir şey yoxdur. Ardıcıl baş verməli bir şey deyil. Yəni stəkan sınanda, eee, çay dağıldı. Burada görürsüz mənfilik var. Həmişə səbəb-nəticəni keçəndəyiniz qeyd edirsiniz. Səbəb-nəticədə bir növ mənfiliyə qaçır həmişə. Yenə nə isə pis bir şey olur. Düzdür? Burda da stəkan sındı, çay dağıldı. Çayın dağılmağının səbəbi nədir? Stəkanın sınmasıdır. Sınmasaydı dağılmayacaqdı. Bax, e, incə də düşdü nə bilirik. Məsələn, e, yağış yağdı, yer palçıq oldu. Yağmasaydı palçıq olmayacaqdı. Amma ardıcılıq belədir ki, qapaq açıldı, adamlar içəri daxil oldu. Qapaq açılmasaydı adamlar çöldə qalacaqdı, içəri daxil olmayaqdı. Hə. İndi e, belə bir şey olmaz. Deməli, birincidə səbəbdir, digərində nəticədir. İndi baxın, çay dağıldı, əlim yandı. Ha, hə, burada baxın. Alüminiyanın yanması artıq nəticədir. Nəyin nəticəsində alüminiya, daha doğrusu, alüminiyanın yanmasının nə səbəbi oldu? Çayın dağılması. Bu mənbud da artıq oldu səbəb. Gördünüz? Yəni çay dağıldı hissəsi həm nəticə bildirdi stəkanın sınmasına görə, həm də səbəb bildirdi alüminiyanın yanmasına görə. Ona görə cavab olur B variantı. İn stəkan sındı nəticədə çay dağıldı. Çay dağıldı səbəbdir, nəticədə əlim yandı. Əlimin yanmasının səbəbi çayın dağılmasıdır. Ona görə cavab olur, məsəl b variantı çox qəşəng işlətdilər. Mən də danışdım, üzlərində məmnunluq yağırdı, razı qalmışdılar. Mən də danışdım, demə üzlərindən məmnunluq yağırdı, razı qalmışdılar. Bular hər hansı eyni zamanda baş verən işlərdir. Yəni görürsüz iştirak bağı açısı da var. Eyni zamandadır. D variantına baxaq. Göy güruldadı, şimşək çaxdı, yağış yağdı. Göy güruldüyür, yəni sonra şimşək çaxır, şimşək çaxandan sonra da yağış yağar. Düzdür? Hadisələr görürsüz bölünübdür, ardıcıldır. Yəni burada yağışın yağmağına səbəb şimşəyin çaxmağı, şimşəyin çaxmasına səbəb göyün gürültüması də bunlar hadisələr ardıcıl olaraq baş verir. Yəni burada da ardıcıllıqdır əlaqə. Ona görə deyinin çıxdı. İş tapşırdım, yerinə yetdirmədilər, acığım tutdu. Biraz bu cümlə sizi ə, düşündürə bilər. Çünki ə, acığım tutdu, acığımın tutmağının səbəbi nədir? O işin yerinə yetirilməməsi. Düzdür? Bax, bu nəticədir, bu səbəbdir. Bu heç nəticə səbəb var, amma iş tapşırdım, yerinə yetirmədilər. İş tapşırmağımın yerinə yetirməməyin nəticəsi, yəni ə, yerinə yetirməmək burada nəticə deyil. Səbəb iş tapşırdım, amma yerinə yetirmədilər deyil. Burada tərəflər qarşılaşdırılır. Yəni ikinci tərəfə yerinə yetirmədilər, acığım tutdu. Bu səbəb nəticədir. Amma iş tapşırdım, ancaq yerinə yetirmədilər. Bu cümlə isə qarşılaşdırma, ə, yəni qarşılaşdırılır tərəflər. Düzdür də? Düzdümü? Yəni qarşılaşdırma ilə əlaqəli təbelsiz mürəkkəb cümlədir. İş tapşırdım, ancaq yerinə yetirmədilər. Və səbəb. Yəni burada səbəb-nəticədən biz danışa bilmədiyimiz üçün burada yerinə yetirmədiləri həm səbəb, həm nəticə kimi düşünə bilərik. Yəni bu qarşılaştırma iləqətlə təbelsiz mürəkkəb cümlə, yerinə yetirmədilər, acığım tutdu. Burada isə ikinci ə, versiyada isə səbəb-nəticə iləqəsi kimi düşünə bilərik. Bir tərəfli olduğu üçün yenidə çıxdıq. Cavab olur B variantı. Sora, hansı cümlədə iki vergül işarəsi buraxılmışdır? Rahat sual idi. Vəziyyət çox yaxşıdır. Virgül, narahat olma. Yaxşı olan vəziyyətdə sən narahat olma. Mürəkkəb cümlə olduğu üçün, yəni tərəfləri vergülün ayıracaq. Burada bir vergül yoxdur. A-nı çıxdıq. Bizdən iki vergül istəyir. O biri qız da gözəldir, virgül, ancaq səvmədi. Gözəldir, ancaq səvmədi. Ə, yəni burda sadalama var. Xəbərləri həmcins olduğu üçün o gözəldir, o səmimi deyil. Ona görə mütlək həmcins üzvlərdirsə, vergüllə ayırmalıdır. Burda da bir vergülümüz çatmır. Həqiqətən modal sözdüyü vergül. İnanıram, bu il düşəcək, mən inanıram, bu il düşəcək olacaq. Mürəkkəb cümlə olduğu üçün mən inanıram, bu il düşərlə olacaq. Yəni iki dənə müəyyən şəxsü cümlə birləşibdi. Demək, iki vergül harda olacaq? C variantında. Bir modal sözə görə, bir də mürəkkəb cümləyə görə. Bu məni çox narahat edir. Burada heç e, vergülə ehtiyac yoxdur. O ancaq anasını istəyir, ancaq e, ədat olduğu üçün heç burada vergülə də ehtiyac yoxdur. D indi də çıxdı. Cavab olur C variantı. Eyni kökçü sözlərlə bağlı səf xətrini müəyyən edin. Deyir ki, eyni köklü sözlərə leksik və qrammatik şəkilçilər eyni vaxtda qoşula bilməz. Niyə qoşula bilmir? Məsələn deyirəm ki, e, İn kökü sözlər deyək bir dənə. Ağrıtmaq, bir də deyirəm ki, e, sonra ağrıtmaq deməkdə başqasını deyə rahat olsun. Gəlin birinci isimlərlə deyək. Bağban, bir də deyirəm ki, bağdakı. Düzdür? Bağban bağdakı. Hər ikisi in köklüdür bağbanın bağdaçılar. Yəni hər ikisinə eyni zamanda həm leksik, həm də qrammatik şəkilçilər qoşula bilir. Yəni bunun nəisi əhəmdir ki, daçını da artırıram bax. Bağ sözünə yazdım ki, bağbanın. Banın. Gördüz? Ban leksik, n qrammatik. Daçılar. Yəni bağ sözünə həm daçını artırdım, həm də lar artırdım. Yəni hər ikisinə eyni vaxta leksik və qrammatik şəkilçi qoşula bilir. Səf fikr istədiyinə görə qoşula bilməzdir. Elə bir səfdir. Bu sözlərə kökdən əvvəl də, sonra da leksik şəkilçi artırıla bilər. Məsələn deyirəm ki, elimli adam. Bir də yazıram ki, bilim. Görürsüz? Sonra da artırıldı, əvvələ də artırıldı. Demək həm kökdən əvvəl, həm də sonra leksik şəkilçi artırıla bilər. Bu düz fikirdir. İçinə çıxdıq. Eyni köklü sözlər yalnız eyni nitq hissəsinə aid olur. Bağdadçılar sifətdir. Görürsüz? Barbanın ismidir. Demək, indi kök sözlər müxtəlif nitq hissəsinə də aid ola bilər. Kökləri mütləq hə eyni sözün nitq hissəsi olmalıdır, amma özləri fərqli nitq hissəsi ola bilər. Ona görə 3 səhvdir. Sonra ağrıtmaq, ağrılı, ağrısız sözləri bu olduğuna görə bayaq bu sözü demədim ki, burada izah edim. Ağrıtmaq sözünün kökü ağrımaq felidir. Niyə görə fel olduğunu deyirəm? Çünki t şəkilçisi nəyə qoşulur? Fellərə qoşulur ağrıtmaq, qurutmaq, sil tildirmək deyəcəydim. Nəysə, yəni t şəkilçisi nə? ıt və t şəkilçisi yadda saxlayın ki, feillərə qoşulur. Ağırmaq felindən ağrıtmaq fel yarandı. Bu aydın məsələ. Ağrılı. Burda isə sözün kökü ağrı ismidir. Hardan bilirəm? l şəkilçisi nəyə qoşulur? İsimlərə. Dadlı, duzlu, ağrılı, daha doğrusu adlara qoşulur. Qorxulu Görürsüz, yeni qorxu ismidir, ə, ağrı ismidir, dad ismidir. Hamsı l şəkilçisi qoşuldu isimlərə və sifət düzəltdi. Burada da sözün kökü isimdir. Ağrısız, ağrılı, ağrısız. Bunlar ikisi eyni köklü sözdür. Hər ikisində də yenə demək, sız nəyə qoşulursa da felə qoşulmayacaq ki, adlara qoşulacaq. Burada da sözün kökü isimdir. Digər sözləri ən köküdü, xeyr, ən güclüsü deyil, çünki ağrıtmaqda sözün kökü feildir, bunlarda isə isimdir. Ağrıtmaq sözünə görə olmaz. 4 də səhvdir. 4-ü də götürürük. Bütün eyni köklü sözlər morfoloji üsulla yaranır sözlərdir. Bəli, yəni leksik şəkilçi hesabına yaranır. Düzdür. 5-i də çıxdıq. Cavab olur 1, 3 və 4. O da olur B variantı. Şahsi cümlənin xəbəri olur, müəyyən şəxs cümlənin xəbəri olur, uyğunluğu dəyər müəyyən edir. Şəxsiz cümləni və müəyyən şəxsli cümləni qarışdıran müəllimlərimiz varsa, sizin əsas, yəni tapa biləcəyiniz şey nədir burada? Mübtəda. Nə? Təda. Verilən feillərin hər birindən mübtəda artırın əvvəlinə. Misal. Deyirəm ki, o. Elə bir dənə o artırdım. O xoşu gəlmək. O xoşuna gəldi. Məsələn bax o xoşu gəldi. Məki çıxın, işlədin də gəldi. Xoq o xoşu gəldi. O xoşuna gəldi. O yazığı gəldi. O üz döndərdi. O ağlı başına gəldi. Baxın, görəndə hansı ilə o işlənə bilər. O xoşu gəldi. O xoşu gəldi olar mı? Yox, o xoşuna gəldi. Baxın, o xoşuna gəldi mübtəda ilə işlənir. O yazığı gəldi. O üz döndərdi. O ağlı başına gəldi. Demək, B ilə D-yə mübtəda artıra bilərəm. Deyirəm ki, məsələn, qələm qələm xoşuna gəldi. Deyirəm ki, məsələn, ə, Adil üz döndərdi. Görürsüz, ikisinə mövzədə artıra bildim. Demək, B ilə D müəyyən şəxsə cümlənin xəbəri ola bilər. Bura yazdım B və D. İkiyə B və D şəxsi cümlənin xəbəri olur A C və E. Niyə görə? Çünki bu ə, xəbərlərə mən mübtəda artıra bilmədim. Hoşuna gəlmək, yazğığa gəlmək, ağlı başına gəlmək. Onun hoşuna gəlmək, onun yazğığa gəlmək, onun ağlı başına gəldi. Yəni bunlara da rahat şəkildə bir dənə yəni, onun artırın qarşısına. O zaman da hər e hansı şəxsi üçün mən xəbəri tapacaqsınız. Birə ACY 2-ə BD. ACY 2-ə BD. Cavab olur E variantı. Sifətin bütün dərəcələrinə aid nümunələrin işləndiyi cümləni müəyyən edim. Nə qəribə qırmızı təhər çiçəkdir. Qəribə - adi dərəcə. Qırmızı təhər azaltma dərəcəsi. Qub qurudur, bu da çoxaltma dərəcəsidir. Demək, birdə var. Süfrənin üstünə lacivərt saxsı boşqaplarda lacivərt. E, lacivərt düzdə həm isim kimi var, e, daşmayan mənasında, həm də çi rəng mənasında artıq olur sifət. Lacivərt saxsı boşqaplar. Lacivərt burada adi dərəcə saxsı ismində baxmıram. Boş qaplardan noğul, açıq narıncı ə, azaltma dərəcə. Mazandaran nabatı və qopquru meyvələr, bu da çoxaltma dərəcəsi. Demə ikidə də var. Cavad uca boylu, saçlı saqqallı ağarmış, çox göycək bir kişi idi. Uca boylu adi dərəcə. Göy çox göycək, bu da çoxaltma dərəcəsi. Burada ə, azaltma dərəcəsi yoxdur. Buna görə 3-ə çıxdıq. Bu su yəşirin qızın sinəsində duyğusu, dərin yeni, dərin yeni günlərin şibşirin ahənci yaşayırdı. Duyğusu dərin yeni günlərin şibşirin ahənci yaşayırdı. Şibşirin ahəng çoxalma, su yəşirin azaltma, duyğusu dərin yeni, dərin nəmlə azaltma. Burada Daha doğrusu azaltma nədir? Su işirin adi, dərin adi, şişirin də çoxaltma. Burada azaltma dərəcəsi yoxdur. 4-ü çıxdıq. Məndəki bənövşəli dəftərlərin, necə dəftərlərin? Bənövşəli. Bu adi. Sonra ciltli, həm də ki məndəki üç növ addır. Ciltli, rəngində göyümtül, azaltma, olduqca sadə, çoxaltma əsə ola. Bənövşəli adi göyümət azatma olduqca sadə, çoxaltma. Odudcu saatda paltar geyinmişdi. 5. 1, 2 və 5. O da olur A variantı. Sonra növbəti. Hansı sözün son şəkilçisini yerinə görə həm leksik, həm də qrammatik şəkilçi kimi hesab etmək olmaz? Vuruş sözü, vuruş ismi var, bir də vuruşmaq feili var. Hər iki məqamda iş leksik şəkilçidir. Yəni iş qrammatik şəkilçisi kimi düşünülməz yeni qramatik şəkilçik seçimi, həm leksik, həm də qramatik şəkilçik hesab etmək olmaz, elə biri-bir də. Çünki yalnız leksik şəkilçik hesab eləmək olar. Qaçaq, qaçaq nəbi, qaçaq kərə. Bu mənada aq leksikdir. Bir də var ki, ə, əmr edir ki, məsələn, qaçaq. Bu yerlərdən qaçaq, nə edək? Qaçmaq sözünün kökü, aq əkdə şəxs sonluğu, əmr şəklində. Bu məndə də olur qrammatik. Hətta qaçağı ə, arzu şəklində də düşünmək olar. Çaş qaçaq bu mənada. Qaçmaq sözünün kökü a arzu q da şəxs oxudur. Yəni qısası a həm leksik, həm də qrammatik cümüştədə bildikmi? Bəli. 2 iki olar. 2-ni çıxdıq. Bizə hesab etmək olmaz istəyir. 2-ləri çıxdıq variantlardan rahat. Gəlir sözü. Gəlir e, yəni qazanç mənasında onun gəliri məsələn bu ay daha da artdı, gəlir. Bu mənada bir leksik şəkilçisidir. Bir də deyirəm ki, o bizə gəlir. Nə edir? Gəlir indiki zamanda. İr artıq oldu qrammatik. Demək, 3-də ir həm leksik, həm də qrammatik kimi düşünə bilərəm. Üçü də çıxdı variantlardan. Mən üçdə lazımdır cavab çıxdı elə variantı. Sonra gözləmək, göz sözün kökü lalə ismindən düzəldən feildir. Bu məna da leksikdir. Bir də deyir ki, gözlə baxırdı. Nə bilim nə? Gözlə nəzər yetirdi belə bir şey. Göz ilə Burda artıq ilə e, yəni qrammatik şəkilçi deyil axı. Amma bizdə burda göz ilə qoşmadır burda ilə. Yəni qoşma işləndiyinə görə mən bunu qrammatik şəkilçimi qoşma nə vaxtdan yəni nə də nitq hissəsi nə vaxtdan qrammatik şəkilçimi götürülüb. Hə, bunu göz e, gözlə baxırdı və ya nə bələm gözlə nəzər yetirdi. Bu mənada deyir, e, söz sadədir. O heç sadə sözcümü götürülür. Amma burda sıf göz ilə qoşma işlənəndə qrammatik şəkilçidirmi, deyirik, xeyr, demirik. Söz sadə sözdür, amma qrammatik şəkilçisi yoxdur burada. Yəni ilə qoşmasıdır. Bunu yadda saxlayın. Yəni bunu leksik şəkilçisi kimi düşünə bilərik, bir də qoşma kimi düşünə bilərik. Qrammatik şəkilçisi yox. Dördü də götürürük. Vidalar. Vida sözünün kökü, vidalamaq yoxdur, vidalaşmaq var. Laş bir dənə leksik şəkilçisi kimi düşündür. Yəni qrammatik kimi olmaz. Ona görə 5-i də götürürük. 1 4 5 A variantı. Sonra Rəsulzadənin Qızıl Dilomyə idi poeması ilə bağlı deyir hansı fikir yanlışdır? A variantına baxaq. Müşfiqlə yanaşı, oxucunun inamını qazanır. Onunla səmimi ünsiyyət yaradan müəllif obrazı da formalaşır ki, söhbət burda Rəsulzadədan gedir. Biz əsər boyu, yəni Rəsulzadəni dinləyirik. Yəni sanki ə, ondan ə, belə deyim, bir ünsiyyətdəyik. Həqiqətən də Rəsulzadə özü danışır. Yəni təkcəcə qismindədir müəllif. Düz fikirdir A. Məllif müstəfiqlə keçirdiyi günləri xatırlayır. Elə məs Dilbər xanımın gəlməsindən sonra o günləri xatırlayır. Gənc işçi qəzetində olan günləri, sonra birlikdə yaşadığı günləri, Lermontovun Demon əsərini tərcümə etdiyi günləri hər birini xatırlayır. Düz fikirdir. Xalqımızın taleyində qara ləkə olan amansız repressiya dövrünün əybəcəlikləri ifşa olunmuşdur. E, demək, ədəbiyyat kitabının təhlil hissəsində olan cümləni necə var götürüb yazıblar? Yəni düz fikirdir, ona görə təhlil hissəsinə mütləq fikir verin. Əsərdə müşfiq lirikasından nümunələr verilməsi əsərin təsir gücünü artırır. Oxu tar səni cimunudar. E, Ya söz deyəndə bu sözləri sən deyir özünə deməyin yeri var sən kiməndar. Həqiqətən də Oxu Tar şeirindən bir də ki, orada deyir, e, Miçail Mişq yaratanda fikrim, hissim, xəyalım o qədər yüksəldi ki, mənə elə gəldi ki, bizlərdən əvvəl nə göy, nə yer, nə torpaq olmuş bu Miçailmiş ügün gecə düşüncəsi şeirindən şi parçadakı, orada Gecə sakit, düşüncəm sakit deildir, fəqət gözlərimin önündə canlandı bir həqiqət. Xəyalım ənginlərə o qədər yüksəldi ki, mənə elə gəldi ki, ilk dəfədir ki, ayna dünyanın səllərindən çalxalayan bizim həyat sağdan-soldan döyüşmüş, sonra yoluna düşmüş. Yəni bu şeirdəndir fikrim, hissim, xəyalım o qədər yüksəldi ki, gecə düşüncəsi. Yəni ona aid digər nümunələr də var. Repressiyanın sərtüzü yaradıcı insanların istəncilərə məruz qalması detalları ilə təsvir olunub. Repressiyanın yəni əybəcərlikləri ifşa edilib də daha sonra Ə, repressiyadan əziyyət çəkən, yəni repressiya qurbanları konkret adları çəkilməklə göstərib. Müəllim, mən kitabda görmürəm axı o konkret adları. Görmürsüz, amma əsərin təhlil listəsində verilibdi. Dimin ə, öz toplusunda da toxunubdu buna, əsərin orijinalında da toxunubdu. Siz kitabda ədəbiyyat kitabında olmayıb, yəni sifr şeirə baxırsınız. Mən burada konkret adı görmürəm. Bir təhlil hissəsinə baxın da, təhlil hissəsində verilibdi orada. Məsələn, müşvükdə Daviddir, Əhməd Cavaddır, Seyid Hüseynindir. Yəni bunların hamısı göstərilir axı, konkret adlar çəkilir. Hətta repressiya törədənlərin də adları çəkilir. Onlar var. Amma demək, işçənzələri detalları ilə, yəni repressiya hərəkətinin detalları ilə təsviri bax bu yoxdur. Yəni onları necə işçənzələrə məruz qalmasının detalları ilə təsviri yoxdur. Ona görə cavab olur məhz E variantı. Y e həftə Sonra Nizami Gəncəvinin Yaralı bir uşağın dastan əsərinin forma xüsiyyəti hesab oluna bilməz. Demə olar ki, onlayn qruplarımızda hər dəfə keçirdiyimiz sınaqda bu tip suallara toxunurduq və sualla, yəni artıq sualı tutduklar Yeniorant çimizdə dedilər ki, hə, bu formada Yaralı uşağın dastanı əsərinə demir ki, aid edilə bilməz. Bax deyir, əsərinin forma xüsusiyyətinə aid edilə bilməz. Forma haqqında ə, sınaqlarımızda dəfələrlə danışmışıq, izahımızda dəfələrlə demişik ki, forma gördüsə, yəni məzmunu qoyun kənara. Əsərin içi, içində baş verənlər onun məzmunudur. Artıq əsərin quruluşu. Belə deyim, çöldən baxanda o bina kimi təsvir eləmişdim, əsər binaya çöldən baxırsansa formadır. Binanın içinə daxil olursansa o artıq məzmunudur. Deyir ki, A variantında ağıllı düşmən ağlız dostdan yaxşıdır. Mən əsərin üzünə baxanda mən nə bilim burada danışır ağıllı düşməndən ağlız dosta. Mən bunu bilmək üçün mütləq nə məməliyəm? Əsəri oxumalıyam, düzdürmü? Yəni bu artıq olur əsərin məzmunu, əsərin forması deyil. Yəni bu məzmuna aid fikirdir. Ona görə məhz A variantı yanlışdır. Əslində düzdür. E, yəni ağıllı düşmən, ağlсыз dost fikri var həmin əsərdə. Amma məzmuna aid fikirdir. Məndən isə formanı istədiyinə görə A-nı çıxtdım. A səhvdir. Ana dilində qələmə alınmamışdır. Nizami yaradıcılığına aiddir. Yəni Sirlər xəzinəsi poemasında öz əksini tapır. Təbii ki, fars dilindədir. Mən onu başa düşünəm axı də bitib başa düşəcəksiniz də tərcüməsi də o. Ona görə B variantı düzdür. E, fars dilindədir. Düz-düz qafiyələnmişdir. Yəni məsnəvi formasında e, məsələn deyir azadə böyümüşlər cərgəsində bir uşaq 2-3 yaş ilə çölə çıxdı keyfət çaq, elək çeba görürsüz uşaq keyfət çaq, elək yola düşdü bu uşaq birdən birə yüyrək ayağı sürüşdü dəyidi yerə, birdən birə sürüşdü dəyidi yerə. Görürsüz cüt-cüt qafiyələnib, a a b b c c belə. Son misrada şair təxəllüsünü qeyd etmişdi. Fələyin az çoxuna göz yuman gündən bäri nizaminin işləri keçmişdir. Fələklərin nizaminin işləri Öz təxəllüsün işlədirdi, düzdür. Əruz vəzində yazılıb, doğrudur. Nizaməddin çoxda əruz vəzində bilirik. Sə bir fikir oldu, A variantı. Keçək növbəti suala. Almaz sildırım əsər Azərbaycanın şeirində lirik qəhrəman, yeni doğru fikri istədiklərdən. Harayının doğma yurda çatması üçün təbiətdən kömək umur. Ə baxın, salam desəm rüzgar alıb götürsə, ağrı dağdan ala göz ötürsə, cur səsimi göy Xəzərə yetirsə, Xəzər coşub-özən cəncini, yəni rüzgar salamımı götürsə, ağrı dağdan ala gözü ötürsə, cur səsimi Xəzərə yetirsə. Görürsüz, burada yenə yəni, harayının doğma yurduna çatması üçün təbiətdən kömək umur. Düz fikirdir bu. Düz istədinə görə biri götürdü. Doğma torpağının bəxtsizliyindən şikayət edir. Azərbaycan mənim bəxtsiz anam boy. Neçə ildir həsrətində yanamur. Düzdür. Müqəddəs yerlərdə yaşasa da vətəndən müqəddəs yer tanımadığını deyir. Ümumiyyətlə bilirsiz ki, Almas Yıldırım sürgün həyat yaşayıbdı və o Türkiyəy sığınıbdı. Orda yenə Türkiyə, e, yəni, Türkiyə müqəddəs yer sayılmır axı, müqəddəs torpaq mə sayılmır axı. Ona görə də düz fikir deyil heç orada da vurğulanmır bax mən harda yaşayıram. Üçü çıxdıq. Yaşadığı sürgün həyatını ona əya bilmədi. Sürgün həyatda yaşayıbdı, amma bunu bu şeirində təsvir etmir baxır. Bu şeirində sadəcə yeni Azərbaycanı təsvir edibdi. Ona görə 400 səf fikr kimi götürəcək. 4 ay etdi. Vətənsiz həyatın ağrı acısını dilə gətirir. Vətənsiz həyatın baxın deyir, könlümə təkəbbə etdim səni mən. Sən sız nəyilim qürbət əridə günümə. Sənsiz neyilim, Allahım mən, dinim mən. Yəni öz həyatım vətənsiz yaşadığını burada vurğuluyor. Azərbaycan mənim tacım, taxtım oyl, oyanmazmı çorolası baxdım oyl. Sonra ə, xəbər alsam Moğanlımdan, Milimndən, nazlı Bakım, o neft qoxan gülümdən. Özü də vətənsiz, yəni vətəndə olmadığını dilə gətirir və onun da ağrısını oyanmazmı deyir çorolası baxdım oyl ağrı adını dilə gətirir. Bəli, amma sırf ə, əsərin özündə, ə, yəni Sürcün həyatının ağrı adısı yox, yoxdur. Yəni Sürcün həyatında olduğunu, Sürcün illərini təsvir etmir. Sadəcə vətənsiz olduğunu qeyd edir orada. Yəni vətənində olmadığını qeyd edir. Və bunu yadda saxlayın. Bir də Əsrar Azərbaycan şeirinin çox-çox, çox-çox, çox-çox mollar. 1, 2 və 5. Cavab olur E variantı. Daha sonra Məhz əfətullah Qəndzadənin, Monsieur Jordan və Derviş Məstəri şahəsənində Şahpasın Parisə getməyə məqsədi çox rahat bir sualdır. Qarda Şahpas bəydə əsas nə idi? Məriflənmək və e, yəni dil öyrənmək, bir də hörmət görmək. Çünki orada da deyir ki, yəni fransız dilini bildiyütün göstərirsə, deyir hörmət görür, amma deyir mən yox. E, ona görə e, Hürmət sahibi olmaq istəyir, bir də dil öyrənmək istəyir. 2 ilə 4-dür. Kraldan bəxş almaq Şahpaza uyğun, e, yəni maarifçi obrazda Şahpaza uyğun hərəkət deyil axı. Azad yaşayan insanları görmək bu da heç uyğun deyil. Yəni bu daha çox qadınların düşüncəsinə uyğun idi ki, orada elə düşünürdülər. Şərəfimsilə toylarımı rəngitmə, şərəfim səni sevdirdi. Niyə ləncitsin cə? 2 və 4-dür. D variantı. Səora Məhəmməd Füzuli nin Leyli və Məcnun əsərindəki obrazlarla bağlı yanlış fikirləri müəyyən edin. Məcnunun anası oğlunun Leyliyə olan məhəbbətini anlayır. Nə Məcnunun anası anlayır, nə də ki Leylinin anası anlayır. Yəni üməttə anlamlar bunlar bir bir-birinə olan məhəbbətini. Ona görə bir səhvdir. Leylinin atası qızını Məcnuna verməyə onun eş sevdasından əl çəkməsi şərti ilə razıdır. Elə dərs izahlarımızda da toxulmuşuq. Yəni bir şərtnə razı olacağını bilirik çıxaxlıdır da. Yəni görür özün təhliyəyə qoyub. Vallah mən bunu qınamıram. Yəni Leylinin atasını qınamıram. Kim eləsinə qız verərir? İndi belə baxanda da. E, hə, sadəcəm yəni müəllif orada ilahi eşqin də e, belə deyim də e, ilahi eşqə də toxunduğu üçün, yəni biz bunu çox təhlil eləyə bilmirik həqiqətən də bu cəhətdən, amma həqiqətən də Leylinin atası deyir ki, bir bu sevdadan əl çəkirsə, yəni ağıllansın, mən qızımı ona verəcəm. Düzdür. Yəni ikisi düzdür, ikisini götürürük. Yanlış fikir istədi necə? Daha doğrusu 2 ki, düzdür, 2-nə çıxdıq. Məczun cəmiyyətin əxlaq normalarına uyğun yaşamaqdan uzaqdır. Gedir vəhşi heyvanlarla səhralarda yaşayır. Düz fikirdir bu. Yəni uzaq idi həqiqətən. Leyli hüquqsüz vəziyyətdə olmağının fərqində deyil, hüquqsüz vəziyyətdə olmağının fərqindədir. Hətta bunu Məcnunə yazdığı yəni Məcnun onu vəfasız adlandıranda ibn Salamə hərə getdiyi üçün o da hüquqsüz olduğunu dilə gətirir ki, mən göhərəm özgələr xeyidar, məndə deyil ixtiyarı bazar. Dövrən ki məni ə, məzadə satdı, bilməm kim idi satan, kim aldı. E, sonra da qeyd edir ki, yəni ixtiyarım özümdə değildi. Yəni belə deyimdə hüquqsüz olduğunu bilirdi. İxtiyarım özümdə değildiyəndə mən heç nə deyə bilmədim. Hüquqsüz vəziyyətdə olduğunu fərqindədir hərkində deyil, fikri sərtdir. Məcunun atası oğlunun məhəbbətini anlamasa da ona yardım etməyə çalışır. Həqiqətən də yenə yəni, ümumiyyətlə ailə üzvlərindən heç biri bunların məhəbbətini anlamır. Amma oğluna kömək etməyə çalışır. Oğlunu yenə yəni, aparır Kəbəyə ki, orada heç olmasa dua eləsin ki, bu sevdadan əl çəksin də elə filan, yenə yəni, ağıllansın. Amma o da aparır yazıq ürəyi partdi orada. Yəni aparır Kəbəyə, orada da dua eləyir ki, mənim bu sevdamı daha da çoxaltdır. Yəni Allaha müraciət edir ki, daha da artır. Ona görə bu düstur 5. Səfkir olur 1 və 4. B variantı. Sonra veriləvçilərdən hər birinin aid olduğu əsəri veriləvçilərdən hər ikisinin aid olduğu əsəri müəyyən et. Aid olduğu janr həm nəzm, həm də nəsrlə yazıla bilər. Hadisələr qədim Azərbaycan ərazisində baş verir. Odlu qılınc eləcəb A variantıdır. Girdiman, yəni əsəri yəqin ki, oxumusunuzsa biləcəksiniz. Girdiman vilayətidir ki, o da bilirsiniz, qədim Azərbaycan ərazisidir. Heçayə janrında yazılıbdı. Heçayə janrı da həm nəzmlə yazıla bilər, həm nəsrlə yazıla bilər. Elə Ə, məsələn Nizaminin hecaiylər görürsüz nəzmdə elə odlu qılınç nəsrəmə. Elə ona görə cavab A variantıdır. Digərləri məsələn ə, Qoca bədəniz hemən qey bu bizə aid deyil, Azərbaycan deyil. Əqrəb və çanaqlı bağa aidiyyət yoxdur, çıxdı. Hecaiyimiz Jordan, bu qədim Azərbaycan deyil. Yəni belə deyim də, kəsir əvvəl deyəndə Danavar kəndinin ətraflarda eləcə, yəni bir kəsir ətrafıdır. Bu da qədim Azərbaycan sayılır. Amma Girdman həqiqətən qədim Azərbaycan deyətdi. Cavab olur A variantı. Sonra gələk sərbəst şair. Sərbəst şair haqqında bizdən burada düz fikri istəyir dir biz ümumiyyətlə əruz vəzninin izahında da buna toxunmuşduq. Yəni sərbəst vəzn haqqında danışmışdıq ki, yəni şeir sərbəst vəzdə yazılıbsa, bu demək deyil ki, yəni həmin şeirdə ümumiyyətlə ə, heç bir qayda qanun olmadı. Nə tərcəl gəldiyə yazacaqsan. Yox. Yəni sərbəst vəznin bu demək deyil. Sərbəst vəznin də müəyyən bir qaydaya tabedir. Yəni necə deyim? Məyən tələb, yəni heca və əruz vəznində olan tələblər olmasa da, yəni burada da bir daxili ahəng olur, yəni bir poetikliyi olur, bir intonasiya olur. Ə, yəni bunlar gözlənilir, düzdürmü? Yəni vurğusu olur, intonasiya olur, ahəngi olur ki, bunlar gözlənilir. Məsələn, ə, baxın. Ləsuruzanın qızı Gül olmaydı poemasından bayaqların nümunələri də dedi, düzdürmü? Bağ ölçü meyar nizam nizamlılıq ümumiyyətlə sərbəst vəznə aid deyil. Müəyyən ölçü sərbəst vəznə aid va standart ölçü sərbəst vəznə aid deyil. Sonra ölçü Qafiyə quruluşu sərbəst vəzdə qafiyə olmur. Çıxan tapa, çıxaraq tapa biləcək. Heç bir qaydaya tabe olmama, yenə heç bir qaydaya tabe olmasa uşaq da götürüb şeir yazar. Ona görə yenidə çıxdı. Cavab D variantıdır. Ahəng tərəzliyi, vurğu, intonasiya bütün vəzinlərdə olur. Bunu yadda saxlayın. Ahəng tərəzliyi, vurğu, intonasiya bütün vəzinlərdə olur. Amma standart ölçüdü, qafiyədir. Bax bunlar sərbəst deyil. Sərbəstin standart ölçüsü qafiyəsi olmur. Ona görə sərbəst adlanır. Amma bu o deməkdir ki, onun ahəngi olmur, onun vurğusu, intonasiyası olmur. Çiləyə qərq olmuş qovaq yarpaqlarını, cizlərin qaç oynaması, gəlin ayınası oynaması, gəlin ayınası. Görürsüz, yəni vurğu da var, intonasiya da var, müəyyən belə ahənc də var, tarazlıq. Cavab olur D variantı. Sura Demə, heç vaxt keçmədiyimiz və ötən dəfə canlı elirəm. Canlıda e, yəni həm canlı, demək, planşetlə canlı edirik, həm kompüterdə suallara baxıram, həm də telefonda canlıdakı rəyləri oxuyuram üç tərəfdən. Başqa birəsə, ondan əvvəldə nə elədim? İlahın müzakirəsini eləmişəm. Başqa birəsər vermişəm müəllimlərimizə. Demə, ağlımda nə elərdi? İlahı qalıbdı. Ancaq və ancaq bunu deyirəm. Nə elərdin? İlah etmə, vaxt keçmədiyimiz, mədlə sabir yaradıcılığı, vaxt keçmədiyimiz ədəbi nümunələrdəndir. Neylərdin ilahi ilə bağlı doğru fikirləri istəyir bizdən. Şairin satirik əsərlərindəndir düz fikirdir. Yəni kəskin tənqid. Ədib məzlumların zalımın zülmünə dözməsi ilə barışa bilmir. Şeirdə məs buna görə yazıbdı ki, yəni məzlum insanlar, bu cinasız insanlar niyə görə səbr eləyirlər, niyə görə dözürlər? Yəni Allaha qeyd etdirici belə zalımları yaratmısansa, bəs niyə görə bu zalımın zülmünə dözən insanları da yaradırsan? Düz fikirdir. İki də düzdür. Satirik dialoq, dialoq deyil burada, monoloqdur. Şairin öz nitqi var orda, öz sözləri var. Allaha müraciət deyil və ancaq monoloqdur təhlillərində vermişik bunu dialoq deyil. Əsərdə müstəmləkətçilik siyasətinə ümumiyyətlə əsə müstəmləkətçilik siyasətinə vəlan heçsəndən danışmır. Əsərdə zalımın zülmü bəs edir və Allaha müraciət ümumbəşəri səciyyə daşıyır. Ə ümumbaşarı elə bununla tuta bilərdisə müstəmlə keçir. Ümumbaşarı səciyə daşır. Bütün dünyaya aiddir, bütün dünyadakı bu tip insanlara aiddir. Və Allaha müraciətlə qeyd edir ki, belə insanları, belə xislətdə olan insanları nə üçün yaratmışlar? Bəssalam. Yəni 4 də səhv fikirdir. Cavab olur 1 və 2, C variantı. Hər üçün nümunəyə aid düzgün cavabı müəyyən edən möhtəşəm tərtib olunmuş suallardan biri. Sualda heç bir problem yoxdur. Amma telefonda işləyəndə yazıb. Bunu nə anlasın? Hələ də plus da orada görürsür ki, vaxtı gedir bu insanın. Bu nədir? Yəni bunu oxu oxu oxula, ox, ondan sonra başa düşürsən ki, hə, qara kəlim gündəmə. Çölcədə sən gündəmə. Sən yatqaya dibində qoy qaralım gündəmə. Bu oldu, ola var. Daha sonra saya saya sayadan, qoyun gəlir qayadan. Sayatçıya pay verin, namazlığı mayada. O da oldu sayətçi sözə aid nümunə. Yəni göyünə işarə elədiyim hola vardı, digərində sayət sözdür. Holavarlar və bayət şəkil holavardı və bayət şəklindədir. Holavar biri holavardı, biri sayət sözdür. Ona görə A səftdə hər ikisi holavar deyil. Epik növün e, epik növdə deyil, hər ikisi lirik növdədir, əmək dağmasıdır. Cinas qafiyəli məşə cinas qafiyədən istifadə etmir. Baxın, saya saya sayadan qoyun gəlir qayadan, sayətçi payverin damazlığı mayadan. Cinas qafiyə yoxdur. Sonra Yeddi caldı 4 3 bölcüsündədir. 1 2 3 4 5 6 7. 7 hecalı. Baxaq bölcük əksində bölcüyə toxunmurlar, amma niyə salıqlar bilmirəm. Qara kəlim gündəmən. Qara kəlim 1 2 3 4. Gündəmən 1 2 3. Qara kəlim gündəmən. Sonra kölçədəsən gündəmən. 1 2 3 4. Kölçə baxın, bölcük nədir intonasiyə əsasında böləcəyik. Kölçədəsən gündəmən. 4 3 digərinə baxaq. Saya saya sayadan. Saya saya 4 sayadan 3. Qoyun gəlir 4 qayadan 3. Sayaçıya pay verin, sayaçıya 4 pay verin 3. Damazlığı mayadan, damazlığı 4 mayadan 3. Yəni 7-ci caldı 4-3 bölcüsündə lirik növə, yəni əmək nağması. 4 D variantıdır cavab düz fikirdir. Qoşmanın qoşma deyil, holavar və sədəli sözdür. Cavab olur D variantı. Sonra E, demək, əməli yazılara aid 1 sualımızdır. Əməli yazıda bizdən nə istəyir burdan? E, yanlış olan fikri istəyir. Rəy haqqında birinci rəy haqqında. Rəy ancaq ədəbi nümunələrlə bağlı tərtib olunur. Demək, ancaq ədəbi nümunələrlə bağlı tərtib olunur fikri səhvdir. Yəni tək şeirlərə aid edilmir, çünki müxtəlif mətnlər ola bilər, müxtəlif e, ümumiyyətlə e, necə deyim? təqdimatlar ola bilər ki, onun haqqında da bir rəy bildirə bilərsən. Yəni nəyisə ümiyyətlə hər hansısa sənə verilən bir şeyə rəy bildirə bilərsən və onun yəni müsbət və mənfi fikirlərini bildirə bilərsən. Yəni sığ ədəb üsulu nümunələrlə bağlıdır fikri səhvdir. Məsələn Çünnə film ola bilər ki, onun haqqında sən təhlil yaza bilərsən. Konsert ola bilər, tamaşa ola bilər. Və nə bilim ensə ola bilər, onun haqqında müsbət və mənfi rəylərini yaza bilərsən. Sıb, ədəbi nümunə fikri səhvdir. Ona görə biri birdir. Ancaq müsbət cəhətlərdən danışılmır. Düzdür, rəy deyilirsə, burada müsbət və mənfi cəhətlər, yəni müsbət və mənfi tərəflər də qeyd olunur. İki düz fikirdir, ikinə çıxdıq. Sonra ə protokol haqqında deyir. Protokol yalnız çıxış və qərar hissəsindən ibarətdir. Səf eləmirəmsə protokol haqqında biz e, yox. Elə dərsdir. hə protokol nümunəsi var. Azərbaycan dili test veb saytimizə atsazınız görəcəksiz. Orda vermişik. Protokolda, yəni birinci nəsə e, İddias keçiriləndə biz protokol tərtib olunur da, yəni iki cür olur protokolda. 1-ci nömrəsində gündəliyi olur, idiasın gündəliyi hissəsi. Daha sonra eşidildi hissəsi, yəni kimsə ə, hesabat verir eşidildi hissəsində. Çıxışlar olur, çıxışdan sonra qərar hissəsi olur. Yəni sıfır çıxış, qərar yox, eşidildi də ola bilər, gündəlikdə ola bilər. Ona görə 3 də səf fikirdir. Üçü də götürəcəyik. 1 3 Araş müxtəlif məqsədlərlə bağlı tərtib oluna bilər. Doğru fikirdir. Yəni e, belə deyim də araş alınanda e, təşkilat tərəfindən verilə, kimliyi təsdiq etmək üçün, amma müxtəlif məqsədlərlə. Yəni hər kəs birimə, həkimə araş verir, bir nəbil məktəbə aparı araş verir, fərqli-fərqli məqsədlərlə. Dörd düzdür. Elan möhürlə təsdiq olunmalıdır. Xeyr, elan e, yəni hər cəz elan yaza bilər. Ümumiyyətlə nəyin səylanı ola bilər, konsertin elanı ola bilər, tədbirin elanı ola bilər. Yəni burada mühürlə təsdiq edilmə fikri səhvdir. E, belə deyim də rəsmi deyil elan. E, İşçü zər çimi götürülən elanı. Sadəcə yəni elanı verən yazandan sonra ünvan yazılır sonda. Bu qədər. Yəni sırf olaraq e, mühür filan bu olur. Ona görə Bu variantı da səhvdir. Cavab olur 1. Ümumiyyətlə anketdir, elandır. Bunlarda nə biləmiyim, möhür filan olmur, təqdimatdır. Bunlarda möhür olur. 1 3 5. Cavab olur A variantı. Tünd qara hərflərlə verilmiş frazeoloji birləşmələrdən bir-biri ilə omonim olmayanını müəyyən edin. Bax bu sual rahat, daha doğrusu qəşəng sualdı. Amma necə deyim? Həç bir variantları düzgün yazardılar, yerində işlədərdilər. Bəlkə də səhv eləmə səbəblərindən biri də vaxtın azlığından müəllimlərimizin həm vaxtın azlığına, müəllimlərimizin tam olaraq görməmələridir. A qalsın B-yə baxaq. Amonyum olmayan istidə, düzdür? Söz vermək, yəqin ki, bizim müəllimlərimiz onlayn qrupumuzda olan müəllimlərimiz bu sualda çətin keçmir, çünki dəfələrlə nə vurğulamışıq söz vermək frazeoloji birləşmədir. Hansı mənada? Tutaq ki, məclisdə mənə söz verildi, iclasda mənə söz verildi, çıxdım, danışdım. Düzdür? Bu mənası var. Bir də ki, söz verirəm ki, bu işi mən həll eləyəcəm. Kimə söz vermək? Baxın, işində dönüş yaratmağa söz vermişdi. Bu mənası var. E, yəni əmin eləmək mənasında. Bir də var ki, çıxış edənlərə növbə ilə söz verildi. Yəni çıxış üçün söz verilmək. Frazeoloji birləşmə Mən və dostlarım səs vermək üçün birlikdə məntəqəyə doğru yola çıxdıq. Məsələn, nəsə seçkilərdə səs vermək frazeoloji birləşmədir. Bir də kəndin içərlərinə doğru irəlilədikcə nənəmin çağırışına səs verdim. Səsi aparıb nənəmin çağırışına vermirəm ki mən. Bu mənada səs vermək, yəni çağırışa mən də onun yəni belə deyim ki, cavab verirəm. Səs vermək də əslində burada cavab vermək mənasındadır. Yəni frazeoloji birləşmədir. C də getdim. Yəni omonifrazeoloji birləşmədir. Sonra getdiyim sərgidə tanış olduğum yeni insanlarla sözüm tutmuşdu. Yəni sözüm düz gəlmişdi. Düz gəlmək, onlarla yenə yəni, dolanmaq, düz gəlmək mənasında. Mənim çətin anımda yerində kömək edən dostumun sözünü tutmuşdum. Yəni sözümü saxlamışdım. Bu mənada, bəli, frazeoloji birləşmə kimi. Fərqli. Həqiqətən sözün tutmuşam, tutmamışam axı əlimdə. Sözü necə tuta bilərsən? Düzdür? Yəni frazeoloji birləşmədə amonimdir. Bəzi adamların başdan çıxardığı əshrəf ata mirasından məhrum oldu. Yəni belə deyim də başdan çıxarmağın bir mənası nədir? Yolundan azmaq. Bəzi adamların, yəni başdan çıxardığı, yəni yolundan azdırdığı əshrəf ata mirasından məhrum oldu. Həqiqətən də onu düz yoldan çəkindiriblər, azdırıblar bu mənada. Bir də bədvi fikirləri başdan çıxardıq, unutmağın, unutmaq mənasında. Bu unutmaqdır. Bu da yolundan azdırmaq mənasında frazeoloji birləşmədir. Yeni çıxdı. Cavab burada A variantıdır. Yəni nəfəsini kəsmək. Nəfəsini kəsmək əslində frazeoloji birləşmə kimi işlənə bilər. E, amma bu mənalarda yox. Burada ikisi də eyni mənadır. Deyir ki, yeni əlavə olunmuş dərslər onun nəfəsini kəsirdi. Yəni yorurdu bunu. Problemini yanacağını bilmədən gördüyüş indi onun nəfəsini kəsirdi. İndi onu yorurdu. Yəni burada hər ikisi yormaq mənasındadır. Yenə yəni, eyni mənada olduğu üçün bu frazeoloji birləşmə deyil. Cavab A variantıdır. Nəfəsinin kəsmək e, dedim bu mənalarda eyni olduğu üçün yadda saxlayın, frazeoloji birləşmələr müxtəlif cümlələrdə işlənə bilər. Amma sırf görürsüz eyni cür işlərdi və bəxdidin desam o yoxdur. Xeyr, amma o yəni sayılır. İn nəfəsi çəkmək ümiyyətlə hər yerdə görsəniz, bil, omonim deyil. Tənginəfəs olmaq mənası var, e, yorulmaq mənası var. Ya hər birdə eyni mənaya gəlir çıxdığı üçün bu omonim sayılır. Eyni məna. Cavab olur A variantı. Daha sonra. Amma onu da deyim, niyə görə dedim yaxşı sualdır? Çünki 90 dəqiqəyə e, neçə cümlədir? Hər 5 dənə variant daxilində iki cümlə, 10 cümlədir. 10 cümləni oxub başa düş, həqiqətən də, yəni vaxt sarıdan e, Belədim, çətin cümlələrdir. Yəni bunu düzgün yazana həqiqətən alal olsun. Hansı cümədə sintaktik əlaqələrin heç birinə aid nümunə yoxdur? Cavid, əlbəttə danışmalısan. Danışmalısan xəbər, əlbəttə modal söz, Cavid də xitab. Burada tək xəbərdən ibarət olduğu üçün tək xəbərlə də bilirik ki, sintaktik əlaqələr yaranmaz. Eləcəb A variantıdır. Başqa adamə etdiyin yaxşılığı onda bilərsən. Başqa adam elə Yəni söz birləşməsidir, yanaşma əlaqəsidir. Çörpə yuxudan, şirin şiri, yuxuda şirin şirin gülümsəyirdi. Şirin şirin gülümsmək. Yəni çörpə gülümşıyirdi. Uzlaşma əlaqəsi də var, yanaşma əlaqəsi də var. Kitab, dəftər, çantadadır. Çantadadır nə? Kitab, dəftər. Görürsüz? Uzlaşma əlaqəsi. Söz qılıncdan kəsərlidir. Kəsərlidir nə? Söz. Elə uzlaşma əlaqəsi var. Qılıncdan kəsərlidə bu da ə, idarə əlaqəsidir. Yəni tək xəbər olduğu üçün A variantıdır cavab. Daha sonra nümunə ilə bağlı doğru fikri müəyyən edən vətəndaş nə gözəl səslənir bu söz vətən əbəddir gedərik biz. İnsan qüvvətlidir öz vətənində. Bilirik dünyaya biz niyə gəldik? O bizi yaradan, biz ona bəndə yaradan uğrunda ölməyə gəldik. Bəxtiyar Vabadsadə və vətəndaş şeiri. Dedi ki, qəhrəmanın əməli aydın ifadə olunur. Bilirik dünyaya biz niyə gəldik? O bizi yaradan, biz ona bəndə yaradan uğrunda ölməyə gəldik. Yəni vətən uğrunda canından keçmək Amalı budur. Bir düzdür, doğru fikri istəyir. Vətənin əbədi, insanın gəldi-gedər olması fikri təzad yaradır. Vətən əbədidir, gedərik biz. Fikirlər qarşılaşdırılır. Vətən əbədi olan vətəndir, biz də köçüb gedəcəyik. Düzdür. 1 2. Sonra insanın mənəvi gücü öz vətənində alması fikri təsdiqini tapmışdı. Mənəvi. Baxın, vətəndaş insan quvətlidir öz vətənində. Ha, hə, ha. Hə. E, bu düz fikirdir. Yəni baxın, insan qüdrətlidir öz vətənində. Burada bir şey var. Birə baxın, deyir ki, aydın ifadə olunmamışdır. Mən olunmuşdur kimi oxuyuram. Olunmamışdır. Yəni belə səhflər eləməyin. Yəni heç sualı e, demə ola ki, heç tam baxmamışam. Lirik qəhrəmanın amalı aydın ifadə olunmamışdır, yox. Amalı aydın ifadə olunub da. Bilirik biz dünyaya niyə gəldik? Yaradan uğrunda ölməyə gəlirik. İfadə olunub aydın. Bizdə nə istir? Düz fikir istir. Ona görə biri çıxdı. Bənddə təzad inversiya və simvoldan istifadə olunub. Təzaddan istifadə olunub, vətənəbədlidir gedərik biz. Eləcə də biz gedərik, inversiya da var, amma simvol yoxdur. Ona görə 4-ə -də, də çıxdıq. Cavab olur 2 və 3, o da olur D variantı. Sonra çox qəşəng bir mətnidir bu. Səf eləmirəmsə, elə keçən qəbula düşmüş mətnlərdən biridir. Mətində qarşılaşdırılmır deyir. Niyə qalqın Ə bəkirə yazığım gəlir. Kim olur olsun, çörəy aparacağam ona. Əri yerindən dikəldi. Qorxursanmı? Sənəmi sənəmi qalıb ağaya düşmən olanın dərdi yox. Yaxşı, onda get. Sabah ağanı görəndə sən də uşaqlarımızın haqqı olan rozini istəyərsən ondan. Onu da eləyərəm. Ağlını başınayaq. Pul da, güc də onların əlindədir. Haqqını istəyənin dilini kəsirlər. Əlacım yoxdur. Bıçaq sümiyə dirənib. De. Nə qarşılaşdırılmır? Baxın. Zülm və etiraz qarşılaşdırılırmı? E Deyirci bax, sabah ağanı görəndə sən də uşaqlarımızın haqqı olan rozini istəyirsən ondan. Ağlını başnayıq. Pul da güc də onların əlindədir. Haqqını istəyənin dilini kəsərlər. Zülm var. Bu da deyir ki, əlacım yoxdur, bıçaq sömürür. Etiraz da var. Yen yəni, görürsüzmü? Qarşılaşdırılır burada. Haqqını istəyənin dilini kəsədir. Zülm və etiraz qarşılaşdırılır. Düzdür. Yeri çıxdıq. Sonra qorxu və cəsarət. Bu da deyir ki, qorxursanmı? Sənəmi qalıb ağaya düşmən olanın dərdi. Bu da deyir, yox. Görürsüz? Yəni bu nitqi söyləyən görürsüz qorxduğunu bildirir. Qorxursanmı? Bu da deyir ki, yox, qorxmuram. Qorxu ilə cəsarət də qarşılaşdırılır. Birnən üçü çıxdıq. Sonra ehtiyac və zənginlik qarşılaşdırılır mı? Pul da gücdə onun əlindədir. Deyir, bax, hə, deyir, yaxşı, onda getsə bax ağını görəndə sən də uşaqlarımızın haqqını, o lan rozunu istəyirsən ondan. Sonra deyir ki, pulla güclə onların əlindədir. Yəni sus otur yerində. Ehtiyacla zənginlik qarşılaşdırılır. Düzdür, dörd də çıxdıq. Sonra mərhəmət və biganəlik Bu deyir ki, sənə mi qalıb ağaya düşmən olanın dərdi. Və görürsüz, burada bir canəlik var. Bu da deyir ki, qorxmursan, yəni sən oturmada deyir ki, yox, qorxmuram. Yəni bu görürsüz, ağaya düşmən olanın yanındadır. Demə mərhəmətlidir. Dörd də var qarşılaşdırılır. Güclə birlik yoxdur. Sədaqət və ümumiyyətlə burada xəyanətdir, sədaqət yoxdur. Güc və birlik. Birliyi burada ə, olsa da mə belə deyim də gücdən birlik ə, qarşılaşdırılmır burada. Burada nədan söhbət gedir? Zülmdən, onun etirazından, qorxudan, cəsarətdən, ehtiyacdan, zənginlikdən, mərhəmət və vicdanlıqdan. Amma gücdən, bilhə, nəyin gücdən? Yəni burada ə, deyir, hə, pul da gücdə olardır, düzdür? Amma gücün qarşısında birlik yoxdur, xanı birlik burada. Birlik olsaydı, yəni deyr ki, pul da gücdə olardı da, amma ə, düz edirsən Məsələn, ağaya qarşı, belə deyim də, ağaya düşmən olanın yanında olmaqla düz eləyirsən. O zaman birlik olardı. Yəni burada birlik yoxdur axı. Görürsüz, qorxu var. Yoldaşa deyir ki, mən qorxmuram ondan, amma bu deyir ki, yəni belə eləmədə birliyi göstərmür. Yəni bir canədir. Ona görə birlik yoxdur burada. 2 və 6. D variantı. O ideyasını çox danışdım. <laughs> Demə Budaq cümlə baş cümləyə hansı vasitə ilə bağlansa, sual birinci cümlədən ikinci cümləyə verilir. Yəni burada şərtdə nə demək istəyir? E, sual birinci cümlədən ikinci cümləyə verilir. Yəni birinci baş cümlə gələr, ikinci artıq budaq cümləsi gələr ki, sual birinciyədən ikinciyə verilir. Yəni bunu istəyir sizdən. Başdan bu e, daha doğrusu, baş cümlə, budaq cümlə. Bunu istir. Sual birinciyədən ikinciyə verilsin. Bu Şərt və güzəş bağlayıcısı. Şərt və güzəş bağlayıcısı ilə bağlanda, məsələn, deyirəm, "Madamçi, ə deyilmi? Onu tanıyırsan, ə, belə dem indi, Madamçi tanıyırsan, onu sən qarşılayacaqsan." Baxın, "Madamçi tanıyırsan, onu sən qarşılayacaqsan." Baxın, burada axır sual hardan? 2-dən 1-ə verilir. Baxın, "Madamçi tanıyırsan, onu sən, onu sən qarşılayacaqsan." Niyə? Çünki onu tanıyırsan, İçdən 1-ə verdik. Çünki mə adamçı tanırsan, o sən qarşılayacaqsan, budaq başı idi. Ona görə A variantı getdi. Sa ə, üstü 2 və M üstü 4. Sa və M belə deyim də şəkilçi və ədədləri ilə bağlananda yaddı saxlayın. Əsasən budaq 1-ci, baş 2-ci gəlir. Deyirəm ki, ə məsəl evə çatdınmı mə, mənə zəng vurarsan Evə çatdınmı mənə zəng vurarsan. Mənə zəng vurarsan nə vaxt nə zaman evə çatdın çatanda yəni bu mənada. Artıq ikinci dən birə gəlir. Eləcə də sanla işlənəndə tutaq ki, onu hara istəsən ora çağır. Görürsüz birinci budaq sonra baş gəlir. Ona görə B variantı da getdi. Bağlayıcı sözlə bağlananda əsasən birinci gələm budaq cümlə olur. Daha sonra yeni baş cümlə. Kimi gözləyirsən, onu çağır. Kim gözləyirsən onu çağıraq. 1-ci budaq olur, 2-ci baş olur. Sonra bəzi ara sözlərdə, məsələn, düzdür, hazır deyiləm, amma ə, çıxış eləyə bilərəm. Yəni bəzi ara sözlər və modal sözlər bağlananda düzdür, hazır deyiləm, amma çıxış elə bilərəm, budaq cümlə 1-ci, baş cümlə sonra gəlir. Görürsüz, yəni hamısında 4 variantda birinci budaq cümlə sonra baş cümlə gəlir. Amma bizdən nə istir? Baş birinci, sonra budaq cümlə gəlsin, düzdür? Əsasən səbəb və aydınlaşdırma bağlayıcıları ilə bağlananda, bəli, birinci baş cümlə gəlir. Sonra isə budaq cümlə gəlir. Deyirəm ki, ə, mən çox narahat idim, ona görə ki, verilən tapşırığı vaxtında çatdıra bilməmişdim. Görürsüz, səbəb və aydınlaşdırma bağlayıcı. Mən çox narahat idim, çünki, ə, demək, verilən tapşırığı vaxtında edə bilməmişdim. Gedəsi yerim yox idi. Ona görə də ə, evdə qalmağa təcrübə etdim. Daha doğrusu ev, evdə qalmağı seçdim. Ə, sonra, nə bilim, yeriyə bilmirdim, çünki ayağım ə, məsələn burxulmuşdu. Yəni səbəb aydınlaşdırma ilə bağlanan da birinci başcım nə gəlir? İkinci budaq cümlə. Va, yeriyə bilmirdim. Niyə? Ayağım məsələn burxulmuşdu. Birincidən ikinciyə verirəm sualı. Və deyirəm ki, mən çox narahat oldum. Niyə? Verilən tapşırığı vaxtında etməmişdim. Birincidən ikinciyə verirəm mən. Çünki artıq bax burada o demək istirir ki, cavab ikincidən gəlsin. Əslində bu şərtdə bunu istəyi ki, cavab ikincidən gəlsin. Biz də bilirik ya, cavab gələncə cümlə, budaq çönməsidir. Amma görürsüz, digərlərində cavab birincidən gəlir. Ona görə doğru cavab D variantı. 5-ci sual idi. Şəhriyarın Türkün dil əsərlərinin təhlili ilə bağlı deyil. Ana dilində yazdığı bu əsərdə dövlətin yeridiyi ədalətsiz siyasətə cəsarətlə etiraz edir. Yəni Şəhriyar bir cənub Azərbaycanda o dövrdə Şəhriyarın vaxtında türk dili qadağan olunmuşdu və Şəhriyar da həqiqətən də, yəni öz etirazını bildirir. Türkcün dili də ana dilindədir, doğrudur. Ümumiyyətlə Şəhriyar yaradığında rahat yolları öyrənmiş, hansılar ana dilindədir, hansılar fars dilindədir. Məncə bunu çətinliyiniz olmaz. Bir düzdür. Şairin türk dilindən digər xalqların sənətçilərindən də bəhrələndiyini, şair türk dilindən digər xalqlar və sənətçilərin bəhrələndiyini vurğuluyor. Deyir, e, fars şairi çox sözlərini bizdən aparmış, Sabir Çin bir süfrəli şair fəhl olmaz. Düzdür, vurğuluyor. Şeirdə başqa dillərin sözlərinin istifadə edilməsinə etiraz edilmir, əksinə edilir ki, Ə, türkün dili təsəvvürçülük təhlil dili olmaz. Ayırı dilə qatsam bu əsəl dil əsil olmaz. Öz ləfsini farsa, ərəbə qatmasa şair, şeiri oxuyanlar, eşidənlər kəsil olmaz. Yəni öz dilinə fars, ərəb sözlərini qatmasa şeir tam olar, yəni gözəl olar əsna etiraz edir. Üç səhvdir. Əsər tərənnüm əsasında, əsər bir növ yenin narazılıq, türk dilinin məhdudlaşdırılması, türk dilinin qadağan olunmasından bağlı narazılığını etiraf, etiraz edir. Daha doğrusu narazılığını bildirir burada. Yəni etiraz var. Ona görə tərənnüm əsaslanır fikri səhvdir. 1 2 də cavab y variantıdır. Düzdür. Hə, türk dili tərənnüm edilir. Bu heç. Amma şeir sırf tərənnüm əsasında yazılmayıb, etiraz əsasında yazılıb. 1 2 Oktay Eloğlu görək çox keçmədi hə. Cəfəcəbbarın Oktay Eloğlu əsərində konfliktin əsasında dayanır təhlil hissəsində verilib və canlılarımızda dəfələrlə vurğuladığımız şeydir, konflikt nədir? Milli mənfəəy uğrunda çarpışanlar və onlara qarşı çıxanlar. Konflikt budur. Milli mənfəəy uğrunda çarpışanlar kim idi? Məsələn, Oktay kimlər? Oqtay kimilər. Burada sırf Oqtay ilə Aslanın niyə demir? Çünki bu sırf Oqtay ilə Aslanın ə, mübarizəsi deyil axı. Bu Oqtay kimilərlə, yəni müəllif bunu göstərməyə çalışıb. Milli mənəfəət uğrunda çalışanlarla, onlara qarşı çıxanlar, yəni Aslan bəy kimilər. Ona görə ə, cavab olur C variantı. Yəni. Sırf əsərin konflikti budur. Konfliktin nə olduğunu da bilirsiniz. Yəni konfliktlə mütləq, mütləq əzdə, yəni belə deyəndə ənəsəs heç onunsu 2 nəfər olmalıdır. 2 şəxs olmalıdır mütləq. Komplekt olması üçün. Daha sonra Xəlil Rəzalı Türçün Qaytar mənim qüdrətimi Azərbaycan şeiri ilə bağlı doğru fitirləri müəyyən edə bilirik. Qəhrəman tək qaldıqda belə özünü düşmən qarşısında yenilməz hesab edir. Düzdür. Deyir ki <laughs> Ehli-məmlər qarşısında samma tökəm, boyun bökəm. Bircə kişi qalsam belə cüman etməy, yalqız, təkəm. Mən dünənəm, mən bu günəm, gələcəyəm, yerəm, göyəm. Yəni tək qaldıqda belə özünü düşmən qarşısında yenilməz hesab edir, düzdür? Bir düzdür. Sonra ana torpağın dünya dövlətlərinin dəstəyinə ehtiyacı olduğu vurğulanır. Burada ki, dünya torpaqlarından ehtiyac vurğulanmır. Öz öz gücünü, yəni Belə deyir ki, mən bilirəm də dərtlərini yumrunda sıxacaqsan, bu dipsiz cəhənnəmdən çıxacaqsan, üzü ağsan, nurlu dağsan, zülmət dağı devrəcəksə. Burada sırf vətənin özünün, Azərbaycanın özünün özünü toparlaması, ayağa qalxmasından danışır. Yəni heç bir, görürsüz, tək olduğunu, tək qalsam da deyir, mən bacaracağam, yenilməzəm. Təkliyini vurğuluyor belə deyir. Mübarizə parçasını vurdurur, yəni şair belə deyimdə, xüsusən də Xəlil Rəzalı tə dünya dövlətlərindən dəstəyə haqqında danışmazdax ha. Ona görə 2 səhv fikirdir. 2 olmaz. Şeirdə övlad itirmiş ata qəlbinin də ağrısı ağrısı duyulur. Doğrudur. Məsələn, orada deyir ki, boğazından yapışanı boğmalısan, boğacaqsan, Təbrizləri, Ülviləri sən yenidən doğacaqsan. Yəni bu fikirdən biz əsaslandırırıq. 3 də düz fikirdir. Daha sonra düşmənin öz çörpələrini də xalqımıza nifrət ruhunda tərbiyə etdiyi göstərilir. Belə bir fikir yoxdur. Yəni Ə şeyr oxuyanda biz düşmənin körpələrini belə böydürməsini rast gəldik. Sonra беşə baxaq, ə, lirik qəhrəman öz gücünü insanlıqdan aldığını bəyan edir. Ə, düz fikirdir. Məsələn, ə, orada deyir ki, ə, 6 milyard insanlıqam, qarı düşmən sən isə tək sən. Görürsüz? 6 milyard insanlıqam, sən amma təkssən. Zəhər saçan bir əfisən, tor quran bir hörümçəksən, düzdür? Yəni 5 də düz fikirdir. Bir şey var burada, deyə bilərsiz ki, mən 3 mənə çatmadı. Şəhərdə övlad itirmiş ata qəlbinin ağrısı nədir? Burada yəni Təbrizləri, ülvüləri, bu nə deməkdir? Elə Xəlil Rıza oğlu Tütün oğlu Təbriz idi və yəni belə deyim də O məs onu orada onu vurğulayır. Həmin öz oğlunun adını vurğulayır ki, Təbrizləri ölvüləri sən yenidən doğacaqsan. Yəni öz oğlunun adını çəkir burada. Vətən uğrunda canından keçmiş. Ona görə cavab olur 1 3 5 E variantı. Daha sonra növbəti varianta baxaq, daha bir suala baxaq. Səməd Turuğun vaqi əsəri ilə bağlı yanlış fikri müəyyən edin. Qacar zülmkar olsa da şairin dəyərləndirməsi, onda müsbət keyfiyyətlərini də ümumiyyətlə Qacar haqqında əsərdə müsbət keyfiyyət yoxdur. Bunu yadda saxlayın. Yanlışdır. Sınaqlarımızın birində toxunmuşduq. Buna səhv eləmirəmsə, səhv eləməyim. 2 dəfə də toxunmuşum buna. Var. Əsərdə ədalətsiz müharibələrə qarşı çıxan obrazlar var. Ədalətsiz müharibələrə qarşı çıxan obrazlar ilə Vaqifin tərəfləri, Eldarın tərəfləri, düzdür. Həm də Bundan yanarsa Qacar tərəfindən də adamlar var ki, onlar deyir öz torpağı uğrunda vuruşurlar. Biz nə üçün vuruşuruq deyir. Buna da qarşı var. Yəni əsgərlər orada görsə Teymur da, danışır, düzdür? Qacarın tərəfində də var bu ədalətsiz müharibələrə qarşı çıxın obrası. Düzdür. Vaqif və Enzarın dostluğu xalqın həmrəyliyinin nəticəsində qələbə çalmağın mümkün olduğu qənaəti bildirilir. Doğru fikirdir. Vaqiflə Vidadenin dostluğu örnək kimi təqdim edilir. Doğrudur. Daha gündə dövlətin başçı xalqın arxasında dayanır yalansa. İbrahim xandı, yəni qoyub qaçır. Ay, ordakı vəsf etməyini demirəm mən. Sonra. Nümunədə bədii ifadə vasitələrini müəyyən edin. Bədii ifadə vasitələri. Deyir, baxıram. Təşbih bədii təsvirdir, metafor bədii təsvirdir. 1-dən 4-ü mən variantdan çıxım görmə hələ. Vəz salam cavab çıxdı A variantı. Yəni görürsüz, bədii ifadə istəyir, təsvir vasitəsini çıxardıqdan sonra cavabımız çıxdı. Mən səadət haqqıyəm əzəl gündən. Yaranmışam bir baharın gülüşündən. İşit məni ana torpaq, ana vətən. Mən yenə də səadətə səs verirəm. Ana torp, ananın təkrarlanması təkcirdir. Ana vətən, eşit məni. Eşit məni, eşit. Məni eşit. Məni eşit. Burda olmalı idi. Yəni sonda yazılmalı idi. Bu da inversiyadır. 3 5. Sonra, mətnə əsasən hansı cəhət cavab, cavab tapmaq mümkündür? Belə deyim, ə mətn pis mətn deyil amma amma Piron deyim 90 dəqiqə ərzində verilən ən ədalətli suallardan biridir. Yəni verdiyiniz suallar kifayət qədər düşündürürdü, kifayət qədər həcmi böyük suallardı ə nətamamlığı var bəzi suallarda. Nə yeri var bu sualı verməyin? Yəni məqsədiniz nədir? Sual verirəm, yaxşıca sınaqda düşüb belə bir şey. Yəni siz fikirləşin ki, insan ə, vaxtın həyecanı, fənlər sualı çatdırmaq həyecanı bir yandan da bu boyda mətnini oxu, başa düşmək həyecanı həqiqətən çətindir. Yəni mən bu mətni şəxsən qəbul eləmədim. Şəxsən mənim fikrimdir. Mətnə əsasən hansı suala cavab tapmaq mümkündür? Oxuyaq. Gaussun dostu, həkim ə, həvəskar astronom Henry Olbers 1802-ci ildə Serana asteroidini müşahidə edərkən 7 ölçülü ulduz aşkar etdi. Beləcə, eni 608 kilometr olan Pallada asteroidi kəşf edildi. Həmin ulduza müdriklik ilahəsi Pallada-nın adı verildi. Bu hadisə Gaussun elmi fəaliyyətinə təsirsiz ötürüşmədi. Gauss öz üsulu ilə Pallada'nın orbitini hesablamış, nəticələri 1809-cu İlray Joy cisimlərinin hərəkəti nəzəriyyəsi əsərində çap etdirmişdir. Məhz bu kitab Qavsa dünya şöhrətli gətirdi. A variantında deyir ki, Qavsa şöhrət e, gətirmiş başqa əsərləri hansılardı? Burada başqa əsərlərindən yoxdur. E, yəni onlar bir dənə onun Joy cisimlərinin hərəkəti nəzəriyyəsi əsəri var. Digər əsərlərinin adı yoxdur. Ona görə e, bu suala cavab tapmaq mümkündürmü? Xeyr. Yəni başqa əsərlərinin adı yoxdur. Beqasun 3-ə baxaq. Qausun Dostu əsərini nə zaman Qausun Dostu əsərini nə zaman çap, çap etdirir? Burada Qaus özü 1809-da çap elətdirib. Dostu yox. Yəni Dostu Henry Olbersdir. Ə, amma qal sözü. Yəni Hernöl versin, burada neçəncə ildə əsərindən tanışılmır, bu da Qalusun əsərindən tanışılır. Ona görə Ceyn də çıxdı. Pallar da asteroidinin həcmi nə qədərdir? Burada bir şey var ki, yazıblar ki, indi həqiqətində bu suala bunu yazana haqq verim. Eni 608 kilometr olan Pallar asteroidi. Burada təkcə enin verir. Amma sualda da həcmin soruşur. Həcmlə en başqa-başqadır. Həcmliyin yəni, tutumu deməkdir həcmində endi hündürlükdür. Bular hamısı hesablanır. Düzdür? Amma burada tək eni veribdir. Ona görə D variantı yanlışdır. Pallada ilahəsi hansı ölkənin mifologiyasındadır? Biz də burada ölkə adı çəkmir. Məni mən oxumuşdum, o oxumuşdur, amma mətnə əsasən deyir, mətnində hansısa ölkənin adı çəkilmir. Yə getdi. Deyir ki, Pallada Qausu necə mükafatlandırır? Burada bir şey var. Bax, çox istifadə etdiyimiz dırnaq şairələri, yəni Burda həqiqətən də mükafatlandırmaq, yəni Pallada Qaossa necə şöhrət gətirir, bunu demək istirir əslində. Yəni mükafatlandırmanı dırnaq arasında vermələrinin səbəbi nədir? Ee, biz Köroğlu ilə səfələmirəmsə, Bulubey qolunda, Bulubey təhlilində deyildi. Bacarıqlı qoşun böyüyü idi. Bacarığını dırnaq içində verildik. Düzdür? Bax, həmin şeydir, eynidir. Yəni burda Pallada Qaos necə mükafatlandırır? Yəni sırf burda mükafatlandırmaq aparıb hədiyyə vermir. Bu mənada deyil. Yəni burada e, yenə yəni, Palada Qausun necə şöhrət gətirdirir onu demək istirir. Mükafatlandırılı dırnaq içində verməyinin səbəbi budur. Bir az məntiqidir burada. Düşünmək tələb edir ki, deyir ki, Palada dey Qaus özü ilə Paladan orbitini hesablamış, nəticələri 8-9-cu ilə göy cisimləri hərəkətinə nəzəri istərsən çap etmişdə məhz bu kitab Qausa dünya şöhrəti gətirir. Yəni Paladanı belə deyim də, e, Pallada asteroidinin kəşf edilməsi ona dünya şöhrəti gətirir. Sırf o Pallada e, məs e, Qavsa dünya şöhrəti gətirir. Ona görə cavab olur B variantı. Yəni bu cəhətdən düşünüb B-ni götürürük. Nə deyim heç nə. Hansı sözdə cəmi bir hərfin yazılışını dəyişməklə vasitəsiz nitqlə cümlənin sxemi dəyişə bilər? Rahat sualdır. E, yəni burada elə qardaş sözünün yazılışını görsəniz tapacaqsınız. Cəmil 2 nöqtə qoyuram. Qardaş dedi. Heç fikir eləmə. Allah özü cəzalarını verər. Baxın. Demək, bu cümlədə sxem necə olur? Cəmil müəllifin nitqi, qardaş vasitəsiz nitq dedi. Müəllifin nitqi, heç fikir eləmə. Allah özünün cəzalarını verər. Demək, müəllifin vasitəsiz nit məəllifinlikdir. Belə olur. Yenə yəni, Cəmil müəllifin nitkidir. Qardaş vasitəsiz nit, dedi müəllifin nitki heç fikir eləmə, Allah özü cəzalarını verər. Bu mənada olanda bir sxemdir. Düzdür? İndi deyir ki, bir hərfin yazılışını dəyişməklə gəlirəm mən qardaş sözündə qardaşı tiç hərfinlə yazıram. Cəmil qardaş dedi. İci nöqtə qoyuram. Heç fikir eləmə, Allah özü cəzalarını verər. Bu olur. Bu, bu birinci cümlənin sxemidir. İkinci cümlənin sxemində də olur. Cəmil qardaş dedi, müəllifin nitki, heç fikir eləmə, Allah öz cəzalarını verər. Bu da oldu vasitəsiz nitk. Yəni bir e, hərfin yerini dəyişməklə, q hərfinin yerini dəyişmək ilə ikinci cümlə ikinci sözdə e, sxem dəyişmiş oldu. Belə. Mənim virtual nöqtə, yəni mən sxemi göstərməyə çalışdım. Vasitəli-vasitəsiz nitkin sxemi ki. Sonda hər parıldayan gözcü deyil cümləsi ilə bağlı yanlış fikir. Rahat bir sualdır. Gözcü deyil, kim hər parıldayan? Üç fərqli nitq hissəsi işləmişdi. Hər əvəzli, parıldayan, e, feili, e, sifət, fel, yəni gözcüdə isim deyil, mübtəda cümlə nitq hissəsi deyil. Buna səsləcükdə axı. Üç fərqli nitq hissəsi var, düzdür? İki cümlə özvi var. Yəni mübtəda xəbər təhlil elədim, düzdür? Həm söz birləşməsi, həm də sözlə ifadə olunmuş cümlə özvi işlənmişdir. Güzcü deyil, sözlə ifadə olunub hər parçaldığında söz birləşməsi, yəni feili birləşmədir, düzdür? Nümunədə deyil söz xəbərdir. Yadda saxlayın, bax bir dənə bu sözü yadda saxlayın. Deyil ayrıca xəbər deyil. İndi deyili ayrıca xəbər götürməyəcəksiniz. Özündən əvvəlki sözlə birlikdə götürəcəksiniz. Ona görə e, cavab səhvdir, D variantıdır. İnkarlıq məzmunu var, cüzci deyil, düzdür. E, bəlkə də siz e, C variantını qarışdırarsınız ki, bir dəqiqə. Yeni qonşularımızın səsçüyü bitmir ki. Nə isə bir şey rahat izah eləyəsən. Hə, deməli burada həm söz birləşməsi, həm də sözlə ifadə olmuş tərcümə özü var bəcədə, yəni siz güscü deyil sözlə biləz ifadə etməkdə çətinlik çəyirsiniz. Məsələn, bu inkarlıq məzmunda deyə çevirin təsdiqə hər parıldayan güscüdür. Gördünüz? Santi burada dırın inkarlılığı da deyil. O güscüdür kim hər parıldayan. Yəni burada deyil ayrıca müstəqil bir cümlə özü müstəqil bir söz deyil. Bunu yadda saxlayın. Sadəcə dırın inkarlılığı kimi başa düşün onu. Ona görə demək cavab olur D variantı. Ayrıca söz xəbər deyil. Yenə yəni, pedikativ kimi götürməyəcəksiniz. E, növbəti suala baxaq. İsmin hansı halında olan sözlərin hamısı şəkilçisi ixtisar olunmadan şəkilçisiz həmdirs üzvlər kimi işlənə bilər? E, rahat bir sualdır. Məsələn, e, nə yazım? Kitab, dəftər, qələm aldı. Adı aldı. Kitab, dəftər, qələm aldı. Aldı kim o? Nəyi kitab, nəyi dəftər, nəyi qələm? Düzdür? Yəni qeyriməyyən təsirli haldadır bunlar. Hər birində də yenə yəni, qeyriməyyən təsirli halda sözlər. Həmişə sadalama ilə belə veriləndə olur, şəkilçis ixtisar olunmadan. Çünki şəkilçisi yoxdur. Qeyri-məntəsiliyi olan şəkilçisi yoxdur. Şəkilsiz həmsüz sözlərdir. Bəli, qeyri-məntəsiliyi olan şəkilçisi olmadığından, şəkilçisiz həmsüz sözlərdir. Rahat sualdır. Cavab olur B variantı. Digərlərində məsələn, yönlüklükdür, yerlilikdir, yərlikdir, çıxışlıqdır. Bunlarda yərlik halda həmişə olmur. Bəzi düzdür, qeyri-müəyyənlik var, amma həmişə olmur. Yerlilik, çıxışlıqda, yəni yönlü çeli çıxışıqlarda şəkilçi olduğuna görə ixtisar kimi sayılır. Təh, hə, bu artıq kurikulum suallardır. 40-a qədər olan sualların izahını verdik. Bu qədər, sağ olun.